Salam, xoş gəldik. Bugünkü veriliş mənim əvvəl hazırladığım videolardan biraz fərqli olacaq. Amma ümid eləyirəm ki, sizin üçün maraqlı olacaq. Bu verilişdə mən bir qonağımla həmsöhbət olacam. O bizim şəhərə, mən yaşadığım şəhərə gəlib. Adı Elmandır. Elman ekstrasensdir. Özüm belə təqdim edir. Amma mən ekstrasens sənədindən danışmayacağım və bu veriliş vasitəsilə o sənət, o peşə, o fəaliyyətlə bağlı hər hansı təbliğatı və ya əks təbliğatı fikirlər də səsləndirməyəcəm. Bu mövzuya müraciət eləməyimə səbəb Elmanın fəaliyyətində gördüyüm ictimai, siyasi məsələlərdir, məqamlardır. O iddia eləyir ki, Azərbaycan hökumətinin çox yüksək vəzifəli məmurları ekstrasens xidmətlərindən istifadə edirlər və bu ekstrasenslər vasitəsilə dövlətdə mühüm qərarların qəbul olunmasına təsir göstərirlər və yaxud da göstərməyə çalışırlar. Bir neçə qanlı cinayətlərdən də söhbət açılacaq. Məşhur isimlərin adı səslənəcək. Bu verilişə baxın və birlikdə düşünək ki, Azərbaycan nə gündədir, niyə bu gündədir, bizi idarə edən, bizə rəhbərlik edən adamların efirdən kənarda hansı bir fəaliyyətləri var. Mən indi müsahibimlə söhbətə başlayıram. Mən 2002-ci ildən dövlət tərəfindən ekstrasens kimi fəaliyyətə başladım. Mən çağırış oldu Allahverdi Ələkbərov tərəfindən. Allahverdi Ələkbərov da Vergilər Nazirinin hüquq müşaviri idi. Fazil Məmmədov. Çağırıldım və ekstrasens batalyonu yaranırdı. İdmançıları Azərbaycan Respublikasında ekstrasenslər yığılırdı ki, devlət tədbirlərində iştirak eləsinlər. Yəni, devlətə yardım eləsinlər. Bu da mənim ağlımca bir yaxçı bir iş idi. Çünki idmançılara yardım eləmək, ölkəyə qızıl medalların gəlməsi, ölkənin bayrağının qalxması, kimin oxunması, hər bir Azərbaycanlı kimi mən də buna razı oldum. Və mən gördüyüm işlərdən Respublika çox nailiyyətlər gəldi, qızıl medallar gəldi. Günü-gündən də bunların qarşısında əməlimə, işimə görə hörmətim artdı. Sonra asta-asta öz ailə problemlərini başladılar həlləməyə məni ilə. Deməli, siz 2002-ci ildə Vergilər Nazirliyində 2004-də sırf işə başladı. 2002-dən Allahverdi Ələkbərovdan işləyirdi. Çünki o işləmirdi, məndən kömək istəyirdi ki, bir ekstrasens kimi məni işə düzəltsinlər. İşdən onu qovlamışdılar prokuraturadan. Pensiya çıxartmışdılar. Məcburi pensiya çıxartmışdılar. O da müraciət elədi ki, mən bilirəm, sənin əl qabiliyyəti bilirəm, tanıyıram. Mən xahiş edirəm, mənə yardım elə və yeni bir vəzifəyə versinlər, bir öz işim olsun. Yenə də qırağda qalmayım. Doğrudan da savadlı adam idi, öz işini bilən idi. Mən də gücüm çatan köməyi elədim. Həqiqətən də 2 il çəkmədi, ona iş verildi. Vergilər Naziri onu çağırıb, ona hüquq müşaviri vəzifəsini verdi. Aldığı bu vəzifədə 9 il fəaliyyət göstərdi. 9 ildən sonra yenə də məcburi elədiyi hərəkətlərə görə məcburi pensiya göndərildi ikinci dəfə. Mən istəyərəm ki, əvvələ qaydaq. Sizin o işə götürülməyinizlə bağlı. Sizi rəsmi oraya işə götürdülər, çünki biz bildiyimizə görə ekstrasens ştatı heç bir dövlət orqanında yoxdur. Siz ora necə qeydiyyata saldılar, necə iş? Məni qeyri-rəsmi, yəni ümumiyyətlə elə bir ştat Azərbaycanda yoxdur. Ekstrasens əmək kitabçasında da ekstrasens qeyd olunmur. Azərbaycanda qeyd olunmur, başqa ölkələrdə var. Azərbaycanda qeyd olunmur. Ona görə məni qeyri-rəsmi işə getirmişdilər. Aylıq mənə hamına verilən o konvert kimi Azərbaycanda konverti mənim pulumu verirdilər və qalan pulum da yığılırdı. Və bunların xoşları gəldiyinə görə saxlayırdılar. Çox adam getirmişdilər. 100-dən çox adamı seçim eləmişdilər. İçindən 22 nəfər adam saxladılar. 22 bu müqəddəs rəqəm olduğuna görə bu sektada və əlbəttə bir dərindən fikirləşəndə qlobal baxanda yuxarıdan böyük bir sektada da Azərbaycanda nazirliklərin hamısı özü üçün hər nazirlikdə olduğu kimi
hər nazirin öz ekstrasens batalyonları var və bir-birinə və birlikdə ölkə başçısına müdaxilə edərək öz istədikləri vəzifəyə, öz istədiyi niyyətlərə, öz istədiyi konkret qabaqlarına qoyduqları məqsədə çatmaq üçün ekstrasenslərin köməyindən istifadə edilir. Bu, deyim ki, normaldır, bəlkə cəmaat üçün qeyri-normal gəlir, amma bu Azərbaycanda normaldır. Dünyanın çox ölkəsində. Bu fəaliyyət 2002-dən başlayıb, yoxsa Azərbaycanda əvvəl də belə ənənələr olub? Ənənələr çoxdan olub. Bakıda Tofiq Dadaşov, hələ KGB-nin generalı idi. O istifadə olundu, ona Heydər Əliyev tərəfindən istifadə olundu şahmat oyunlarında. Kasparovun udması ki, Azərbaycandan Qarbaçov arxa dururdu, Karpova. Heydər Əliyev Kasparova arxa durduğuna görə Azərbaycanın bütün ekstrasenslərini ora tökmüşdü. Və doğrudan da o cavan, gənc Azərbaycan indi Erməni milləti də olsa Azərbaycanı təmsil edirdi və qızıl medal dünya çempionu oldu. Yəni əvvəldən belə ənənələr bəli, olub bizim. Bu ənənələr tək bizdə deyil, bütün dünyanın. Firavun dövründən Firavunun öz ekstrasensləri var idi. İndi rahiblər deyirlər, Musa peyğəmbərlə, peyğəmbərin özü ilə belə çəkişmədə o qədər gücə malik idilər ki, peyğəmbərlə üzbəüz gəlib onlar elədiyi möcüzələri də göstərdilər. Dünyada həmişə olub. Yaxşı, biz öyrənmək istəyərdik o 22 nəfər sizin həmkarınız ki, Vergilər Nazirliyində çalışırdı. Onlar hamısı Vergilər Nazirliyin himayə elədiyi idman komandalarına dəstək verməklə məşğul idi, yoxsa başqa işlər də var idi orada? Yox, hamısı elə dördü, belə deyək, dəqiqləşdirək də fikrimizi. Deməli, əvvəl bu 22 nəfər batalyon yığılandan sonra birinci idmandan başlanırdı. Sonra bu 100 nəfərdən çox idi adam. İçindən ehtibarlılar seçilirdi. Doğrudan da qabiliyyəti gördüyü işin nəticəsi etibarı ilə sözlə yox, görünən işin nəticəsi yoxlanılırdı. Sonra başqa işlərdə, çünki mən çoxsunu tanımıram. Mən bilirəm ki, 22 nəfərdə mən danıdım. Biri Dəyanət Rızayev idi. Dəyanət Rızayev bizim televiziyalardan tanıdığımız məşhur psixolog. Bəli, bəli, mənim çox yaxın dostum. O da ekstrasens fəaliyyətindən məşğul olurdu. Bəli, ekstrasens fəaliyyətindən məşğul olurdu və uzun müddət 30-lu xokey Respublikanın Olimpiya yığmasının 30-lu xokeyində istifadə olundu. Futbolda istifadə eləyib. Çox futbol komandalarında biz dost olsaq da, iki komanda arasında başqa-başqa tərəfdən müdaxilə eləyirdik. Başqa-başqa komandalara rəqib kimi də çıxırdıq, amma bayırda gəndə dostluq. Hərə öz işinin gücünü göstərirdi. İndi Allah rəhmət eləsin, çox gənc, çox gənc yaşında dünyasını dəyişməyə məcbur oldu, belə deyək. Çünki çox şey bilmək uzun ömrü qısaltmaq deməkdir. Onun ölümü də müəmmalı idi, o evlənmək istəyirdi, mənim yaxın dostum idi, biz uzun illərdir. Mənim dacı Bakıda Etibar İlkin, Etibar İlkin dostum idi. O ekstrasens məktəbini açmışdı kukla teatrında. O müəmmalı şəkildə Azərbaycanda evinin içində Bayılda yanvar ayında iki uşağı ilə birgə qətlə yetirildi. Bəli, o da dövlət qurumlarının onun içində əli olduğunu bütün dostları deyirdi. Onun buraxdığı səhv var idi bir ekstrasens kimi. Ona bağışlamadılar onu. Biz Etibar İlkindən danışırıq. Bəli, Etibar İlkindən. Sonra Dəyanət Rızayev idi. O da səhv buraxdı. Səhvi də nədə idi? Açıq efirdən itləri diri-diri yandırıldığını iddia elədi və bunun videolarını paylatdırdı. Və bunu eləyənlər də Bakının meri Acıbala Abutalıbın adamları tərəfindən, Yasamal rayonunun prokurorluğu tərəfindən, Yasamal rayonunun icra başçısı tərəfindən olunduğunu dedi və ona yalancı deyəndə prezidentin Əli Əhmədov idi deyəsəm, prezidentin mətbuat şöbəsi. O çıxdı efirdən, dedi ki, bu yalandır, bu Azərbaycan oyunlarına, idman oyunlarına sabotajdır, bu yalandır. Onu Dəyanət efirdən dedi və videoları göstərdi. Həqiqətən yaralı itləri necə yandırırlar. Bu da belə daha dəqiq deyəndə satanistlərin, yəni iblisə qulluq eləyənlər itləri diri-diri yandırıb iblisdən pulları olmasını istəyirlər. Olan həqiqətən də pulları var. Bir dəqiqə özür istəyirəm.
Siz iddia edirsiniz ki, o Bakıda öldürülən itlər gigiyenik təmizliyi yaratmaqdan ötürü yox, satanist ritual üçün öldürülür. Bəli, bəli, qətiyyən yox. Qətiyyən o iti sanitar üsulla öldürmək üçün ya yuxu gətirən dərman iynə vururlar, it yatır, onun ilə də ölür. Sonra öləndən sonra onları yandıra bilərlər. Amma tam öləndən sonra. Amma onları yaralayıb, yaralı-yaralı, daşı küçükləri quyruğundan tutub ağaca vırıb, bel sümüyünü sındırıb, yaralı halda maşına yığıb, maşında aparıb, sonra onları diri-diri yandırırlar, mən videolarını təqdim edə bilirəm. Yəni bu var, video, internetdə var. İnternetdə var həmən video. Yəni onları yandırırlar və o yandıranlar bu günahın müqavilində, iblisdən yalnız pul, çünki bu dünya İki qüvvənin arasında müharibə gedir. Biz dəqiqləşdirici sual verməyə məcburuq. Buyur. Ola bilər ki, siz deyən kimi satanistlərin belə bir ritualı var ki, itləri öldürüb şeytandan pul istəyirlər, ona nail ola bilirlər. İndi bu təsadüf də üst-üstə düşə bilər. Sizin əlinizdə fakt və yaxud da inandırıcı arqument varmı ki, Azərbaycan dövlət məmurları da itləri məhz şeytandan kömək ummaqdan ötürü edirlər? Video material, bütün materiallar dəyanətdə idi, yəni ki, fakt danışıqlar, o dəyanət biraz emosional uşaq idi, çox, biraz yox, çox emosional, yəni fikirləşdiyin hirslənib ani deyən idi. O dediyinə görə də, Lori deyəndə bütün kartlarını açdı və onun həyatına son qoyulmasına üçün fərman verildi. Həmən o dediyim Allahverdi Ələkbərov da həmən bunlarla bir komandada idi. Allahverdi Ələkbərovun da oğlunu müalicə eləmişdi uzun illər. Onun oğlu da narkoman idi. Dünyasını da hələ Neştağada psixiatrik narkomanları müalicə eləyən yerdə 1 il 8 ay qalandan sonra dünyasını orada dəyişdi. O da müəmmalı bir şəkildə, çox müəmmalı şəkildə. Hələ atası iddia edirdi ki, onu kimsə zəhərləyə bilərdisə, atası müstəntiqdən başlamışdı Allahverdi Ələkbərov. Bu müstəntiqdən başlamışdı, sonra hakim oldu, sonra Ali Məhkəmən kollegi üzvü oldu, Heydər Əliyev ona igidliyi ordanı verdi. Onun videoları da bizdə var, mən şeydə qoymuşam, Azərbaycan xalqına verdiyi işgəncələr haqqında öz sözləri, öz danışığı, yəni videonu inşallah Natiq bəy sizə də verirəm, sizin arxivdə də ola. Özü iddia edir ki, öz danışığı ilə mən Azərbaycanda müstəntiq işləyəndə, Azərbaycan müstəntiq olanda Azərbaycan kişilərinin arxasına putulka soxub, onlardan istədiyim ifadəni almışam. Yəni, öz sözüdür, burada video dəqiqəsi başlayır saniyəsi ilə, qutarana qədər kəsilməmiş bir videodur. Montajsız açacaq. Sözümün canını deyil. Yəni, bunlar bir qrup idi. Sonra dəyanətin bu itləri öldürmək haqqında verdiyi bəyanatda mən ona xəbərdar edim ki, dəyanət bu sənə boş yerə qutarmayacaq, baha başa gələcək. O, orada iddia edirdi ki, Yasamal rayonun prokurorluğu bunu bilir, Yasamal rayonun icra hakimiyyəti bilir. Dəyanətin meydə hardan çıxdı? Yasamal rayonundan. Prokuratura, Yasamal rayonunun prokurorluğu qərar çıxartdı. 9 saat ərzində özünü öldürməsi haqqında qərar çıxdı. Ağla sığmayan özü. Tibdən başa çıxanlar bilirlər ki, bir də istintaqda 2 gündən tez heç bir patoloqa anatom rəy verə bilməz, mümkündür. Bunlar aydın ilman. Yəni, sizin dediklərinizi belə ümumiləşdirə bilərim ki, bizim izləyicilərin yaxşı tanıdığı Dəyanət Rızayev sizin təbirinizcə desək, satanistlərin qurbanı olub. Bəli, bəli, o çox düz, bildiyini dönməyən, o dəyanət öləndə birinci hiss eləyən hələ o küçənin itləri, pişikləri idi. O işdən çıxanda kulokla yemək alırdı bir torba. Gedə-gedə itlərə yemək tökürdü tinlərdə, pişikləri üçün yemək tökürdü. Mən həmişə deyirdim ki, sən öləndə birinci ağlayan kim olacaq? Deyirdi uşaqlarım, deyirəm, yox, birinci küçədə o verdiyin itə, pişiyə verdiyin yeməklər ki, gecə ac qalıb, onlar ağlayacaqlar. Biz zarafat üçün deyirdik, gülürdük. İndi Allah hələ həqiqətən də bizə həmən şeyi göstərdi ki, nəyin qurbanı oldu. Tamam, mən qayıtmaq istəyirəm öz mövzumuza. Siz dediniz ki, Vergilər Nazirliyində ekstrasenslər batalyanı fəaliyyət göstərir və
Onlar yarananda əsas məqsəd bu olub ki, Vergilər Nazirliyinin kurasiyasında olan idman komandalarına dəstək olsunlar. Bəli. Dəstək ola bilirdinizmi? Bəli. Az Yəni şəkildə olurdunuz? Yəni izləyicilər üçün də məlumat olsun. Mən bu sahədən uzağam. İnanıram ki, tamaşaçıların da bir çoxu bilmir ekstrasiyas nə inir bu komandalara. Bəli. Deməli belədir də. İndi biraz da qlobal baxanda bütün dünyada ekstrasiyas dövlət tədbirindən ekstrasiyaslar istifadə olunur. Daima, həmişə. Bütün dünya istəyir kasıb, istər varlı dövlətlərdə. İstər gigemon dövlətdə, istər lapçırtdan dövlətdə. Ekstrasenslərinə istifadə ediblər və gələn komandaların özlərinin ekstrasenslərinin müdaxilə eləməməsinə görə ən birinci başlayır qoruqdan. Elə bil ki, bir əskər gedir, ona zirəh verirlər ki, onu güllə deşməsin. İdmançı da həmən bir şeydir. Mühafizəsindən. Mühafizəsindən başlayır. İnsan da ki, biraz işi düzəldikcə, biraz da qabağa getmək istəyir. Sonra görürlər ki, yox, müdaxilə də eləmək olar ki, daha çox medal gəlsin. İndi hamı da bilir ki, prezidenti, ölkənin prezidenti İlham Əliyev idmana böyük dəstək verməsinə görə, indi dəstək verirdi və dəstək gözləyirdi əvəzini. Ona görə İlhamın Əliyevin gözünün qabağında böyümək üçün nazirlər öz komandalarına daha çox qızıl gətirməsini istəyirdilər. Ona görə də ekstrasenslər. Ona görə ekstrasenslər də istifadə edirdilər ki, yəni 100% olsun. Çünki bəs burada sual yaranır bir dənə. Ola bilsin ki, biraz ironik olacaq. Buyur. Azərbaycanda ən çox pulu olan təşkilat yəqin ki, SOCAR-dır. Dövlət neft şirkəti. Mən bildiyim qədər o neftçi komandası, milli komandanı himayə eləyir. Mən futboldan çox az məlumatlıyam. Tamaşaçılar qüsurlarımı bağışlayar. Amma mən elə hasan xəbər tuturam bizim bu futbol komandamız uduzur. Onların ekstrasensi yoxdur, yoxsa necə? Yox, mən sizə video verə bilirəm. Azərbaycan və Sloveniya oyununun mənim özümün elədiyim müdaxilə. Yəni, müdaxilə ki, Azərbaycan var ortasından bir qol qapısından qol keçirməməsinə mən zəmanət verib, yanımda komandanın qoruğu keşiyi bir 15 sıra uyan boş, 15 sıra boyan boş, 5 sıra aşağı, 5 sıra yuxarı birinci tayımda bizim varotanın arxasında durmuşam qapının, ikinci tayımda arxada cəmaatı oradan çıxardıb qoyublar bu qapıya. Mən təzədən orada bir 15 sıra sola, 15 sıra sağa, 5 sıra aşağı, 5 sıra yuxarı yenə də durub komandaya qol varotadan qol keçməməsinə görə mən işi görmüşəm. Və niyə Azərbaycanda? Bəlkə də heç ölkənin başçısının da xəbəri yoxdur ki, bunlar bütün bu yüksək rütbəli dövlət məmurları o qədər haram zadalıqla məşğuldurlar ki, ekstrasenslərin də pulunu atırlar. Yəni qızıl medal gələn kimi pul verdi yoxdur. Artıq söz deyən də deyanət kimi, etibar ilkin kimi dünyasını dəyişdirirlər. Sonra da ad olur ki, Samı Deyanət Rızayev depressiya düşüb, dünyasını dəyişib. Gülməli bir hal, özü depressiyadan cəmaatı çıxardan adam depressiya düşüb, özünü asıb qapının rüçqasından qeyri-adi gülməli bir şeydir ki. Yəni, İlman, mən bir daha soruşmaq istəyirəm. Milli komandamızın, futbol komandamızın, neftçinin ekstrasensi var yoxsa yoxdur? Varsa niyə uduzurlar onlar? Ekstrasenslər qabiliyyətsiz olur, yoxsa qarşı tərəfin ekstrasensi güclü olur? Bəli, burada iki tərəf var. Qarşı tərəfin də ekstrasensləri güclü ola bilər. Bir. İkincisi, ən yüksək məqam orada nədir? Bütün idman komandalarının prezidenti və vitse-prezidenti var. Həmən prezident və vitse-prezident futboldan həvəskar olmalıdır. Ki onun nəinki maddi marağı, içindən o azarkeşliyi olmalıdır. Azarkeşliyi olmayanda futbol ona görə uduzur. Futbol Azərbaycanda, belə bəd xəbər kimi demək istəməzdim, heç vaxt yüksək şeyə qalxmayacaq. Çünki 90 min adamı Azərbaycanda bir yerə yığıb, kimsə orada bir fitva versə ki, buradan çıxıb mitingə gedəcək, kim qoyar? Həmişə Azərbaycanda idman oyunlarının qısa lokal bir yerdə, 3000, 5000 toplamaq olan yerdə idman qabağda olacaq. Harda ki 90 min yığıla bilər, orada heç vaxt qoymazlar ki 90 min olsun.
Bu böyük bir şeydir. Bu politik bir mesajdır. Ona görə onu qoymazlar futbol utsun. Elman, mən istəyərdim ki, sənin o vergilər nazirliyindəki konkret fəaliyyətin nədən ibarət idi, yəni idmandan kənar, onların təfərrüatına mümkün qədər gedəsiz. Bax, nə iş götürürlər sizə, nə kimi, vergilər nazirliyinin ekstrasistən nəyi bağlı iş var ki, vergidir, təyin olunub, gedib alırlar, artıq rüşvətdir, yenə ekstrasensiz, bu rüşvəti də məncə rahat alabilirlər. Onlar niyə ehtiyac edirlər sizə? Deməli, burada niyə baxdırırdılar, nə işlə məşğul olurdular? Burada bir, deyərdim, 2-3 məqam var. Bir məqam, birinci, tutduqları mövqeydə qalmaq və o mövqeydə yüksəlmək. İkinci məqam, özlərini yüksəlməkdən əlavə qorumaq. Çünki bu vergiyə görə ki, alınan rüşvətləri verən bütün insanlar, bütün, nə bilim, bu zammaqlar, dükan sahibləri, hansısa firma sahibləri ki, əlavə bunlardan şapka alınırdı. Bunlar avtomatik gedirdilər hansısa bir ekstrasensin yanına, bu vergi nazirliyinin cəmaatının dilin ağzını bağlatdırmağa, onlara nəyəsə bir müdaxilə eləməyə gedirdilər. Onlardan qorunmaq üçün özlərinə qoruq istəyirdilər. Çünki istərsəməz kimisə haqqına girəndə, onlar da heç kim pulunu havaya heç kimə vermir ki, o da öz pulunu qorumaq üçün gedib bir müdaxilə eləyir. Bu ikinci məqam idi, xalqdan, vergi yığıcılarından özlərin qoruma. Üçüncü məqam da ki, öz vəzifələrini artırmaq üçün ölkə başçısına və onun ailəsinə sırf konkret müdaxilə eləmək, onları özünə, özlərinə olan gözündə yüksək tutmaq və onlarla, onlara müdaxilə eləmək ki, onlar istədiyi nəticəni əldə eləmək üçün onlara müdaxilə eləmək. Bu dəstə ki, deyirsiniz, ekstrasenslər batalyonu deyirsiniz siz. Bəli. Onları idarə edən, kurasiya eləyən, onlara maaş verən, əmək haqqı verən şəxs kim idi? Bir nəfər idi, bir neçə nəfər idi? Yox, orada belədir də. Bu nazirin əmri ilə, nazir əmir verməsə, nazirin mavinləri onu eləməyə cürət eləməzlər. Yəni, birbaşa nazirin nə? Bəli, birbaşa Fazil Məmmədovun, vergilər nazirinin göstərişi ilə, Namiq Əliyevə verdiyi göstəriş əsasında Namiq Əliyev həmən o ekstrasenslərlə məşğul olan Allah verdi Ələkbərovu tapdı və onu işə təyin elədi, getirdi. Allah verdi Ələkbərov, yəni dünənin baxıcılarla ekstrasens batalyonu arasında olan adam olmayıb. O etibar ilkin birinci ekstrasens məktəbi yaradanda hələ o vaxtı o mənə müraciət edirdi ki, sən diplom al, ekstrasens diplomu, bu işi görək, Çingiz var idi, Natavan heykəlinin yanında, Azərbaycan kino teatrının böyründə Deyanət Rızayevin psixoloq kursları var idi, onunla üzbəöz kabinetdə Çingiz vardı, o da Hollandiya köçdü getdi. O Çingiz də ekstrasens məktəbi açmışdı. Oranı Allahverdi Ələkbərov Xətai məhkəməsinin hakimi olanda, o finansiyeri bitirirdi. Onun arendanın pulunu ayda 1000 manat idi. Yəni, böyük pulu idi o vaxtı. Şəhərin sentrində ofis olmaq, iki otaq, katibələr, adam qabul eləmək, ekstrasenslər seçmək. Bu, dünənin söhbəti deyil. Bu, uzun müddətdir ki, bunun üstündə işləyirdi. Vergilər nazirliyində küllü pul olduğuna görə, pulun çoxluğundan bu iş tez getdi. Pulun çoxluğundan. Seçim oldu, seçimlərin içindən adamlar seçildi. Adamlar seçiləndən sonra... Yəni, o təfərrüatlara keçməyə biz. Yəni, siz deyirsiniz ki, bu ekstrasenslərin varlığından nazirin xəbəri olub, nəinki xəbəri olub, hətta onun yaranmasının təəssüfkeşi nazir özü olub. Bəli, bəli, bəli. Çünki ora... Nazir özü sizin xidmətlərdən və yaxud da sizin tanıdığınız ekstrasensin xidmətlərindən istifadə edirdi mi? Bəli. Məsəl üçün, mənim tanıdığım deyəndə bu Dəyanət Rızayev idman 30-luq xokey qızlar komandasının psixoloq işlədi, məncə bir il. Sonra güləşdə də bir il, il yarım psixoloq işlədi Samı. Sonra ki, bu dünyasını dəyişməmişdən ona ki, Fazil Məmmədovu baş nazir eləmək əmri alanda, baş nazirdən sonra müvəqqəti prezident, o sonradakı daim prezident kürsünə əyləşdirmək üçün bunlar iddia qaldıranda Allahverdi Ələkbərov. Kim qaldırmaq istəyir? Allahverdi Ələkbərov.
Yəni vergilər nazirini, bəli, nazirin özünü vremini, yəni qısa müddətə prezident əvəz edicisi qoymaq istəyirdilər. İstəmirdilər ki, 13-cü ildə prezident yenidən seçilsin. Onun yerinə bu Putindən Medvedev kimi öz adamlarını qoymaq istəyirdilər. Orada hamı iddialı idi. Hamı fikirləşirdi kimi qoysunlar. Dacı, mən elə bir söz indi işlədəcəyim ki, bunu bir prezident bilir, bir Fazıl Məmmədov bilir, bir də mən bilirəm. Yəni, prezidentin özündən də soruşa bilərlər ki, bu şey olub, yoxsa yox. Yəni, inanmıram ki, Fazıl Məmmədov yalan deyərdi o sözü. Fazıl Məmmədov prezidentə çıxıb demişdi ki, bəs cənab prezident, bəs şayələr gezir ki, mən baş nazir olmaq istəyirəm, mənim buna iddialı döyürəm. Prezident ona, onda idmanın yaxşı gedən vaxtı idi, güləşin qızıl gətirən vaxtı idi, çox qızıl medallar gəlirdi. Demişdi ki, ikisinin arasında olan söhbət idi. Demişdi ki, səndən artıq oğlan olmayacaq ki, niyə də sən olmayasan, baş nazir, nəyə nəsidir obrislərdən, qat-qat olardan yüksəksən gözümdə. Bu iki nəfər arasında olan söhbəti siz haradan bilirsiniz? Ona Fazıl Məmmədov demişdi. Fazıl Məmmədovu da prezidentin yanına dua ilə göndərən Allahverdi Ələkbərov idi. Yəni, ona lazım olan magik şeylər verilmişdi və göndərmişdi. Fazıl Məmmədovun kabinetində mənim öz əlişim də var idi. Onun bütün müavinləri, Namiq Əliyevin kabinetində iynədən yığılma piramidalar idi. Nə məqsəd güdürdü piramidalar? O piramidalar, yəni Namiq Əliyevin də kabinetində var idi, Fazıl Məmmədovun kabinetində var idi. Sonra obrisi nazirin müavini Əmrəliyevin, İlham Əmrəliyevin evində var idi. Bunların hamısının videosu var, yəni bunlar havadan gələn söhbətdir. Necə videosu var? Piramidanın öz videosu var. Yəni siz düzəldirsiniz? Bəli, düzəltdiyim Azərbaycanda piramidanı mən düzəldirdim, bir də iynədən piramidalar. Bəs həmin sizin düzəltdiyinizin o piramidanın, Fazilin və digər mavinlərin otağında olmasını biz necə sübut eləyə bilərik? Onların şəkli videosu var mı? Onun şəkli videosu yox, kimlər oradadır, onlardan soruşa bilərlər. Əgər lazım olsa, bu mənim şəklim, bu mənim sifətim, lazım olsa tam ölkə rəhbərliyinə, iki dəqiqə həmən illər orada olan polisləri çağırıb, onlardan iki kəlmə söz soruşa bilərlər, bu adam neçənci kabinetə gedirdi. Kimin yanına gəlirdi? Gələndə ya Namiq Əliyevin kabinetinə, ya Fazıl Məmmədovun kabinetinə, ya da birinci, Allahverdi Ələkbərovun 123 nömrəli kabinetinə. Kabinet birinci mərtəbədədir. Siz vaxtaşlı nazirliyə gedib? Hər həftə otaqların təmizlənməsi, yəni bioenergetik vasitə ilə orada olan mənfi enerjinin təmizlənməsindən gedirdi söhbət. Sonra mən ora piramidalar qoymuşdum ki, bu başqa nazirliklərdən, vergilər nazirliyinə, sonra olan müdaxilələrdən qorunmaq üçün həmin piramidaların bir özünə xas xüsusiyyəti var. Onlar enerjini özünə toplaya bilir. Orada mənfi enerjini özünə toplayırdı. Fazıl Namiq Əliyev daca öz kabinetində televizorun yanına qoymuşdu. Demək, heç kimdən qorxmuram, görən görsün də. Fazıl Məmmədovun isə kabineti daha böyüydü və onun kabinetində o içəri girəndə uzun otağı var. Katibin otağından sonra keçsən uzun kabineti var, adam qabul eləyən, sonra istirahat otağı var, idman otağı var. Orada sonra onun, nə deyirlər ona, hamam, duşuvoy, duşuvoydan sonraki otağında özləri ki, yaxın dostu, yaxını kimi və yaxud da özü istirahat eləmək üçün uzanır orada. Orada bir yeşik düzələnmişdi qabağı reşotqı ilə. Onun katibi var idi, o katib ona nəzarət eləyirdi. Əvvəl ona kömək eləyən, bu işə nəzarət eləyən katib Riyad idi, onda təzə başlayırdı hələ. Riyad zəif bir adam idi, katib işləyirdi. Sonra Riyadı Ata Holdinga qoydular rəhbəri eləməyə, sonra getirdilər vergilər nazirinə müşavir elədilər. Riyad özü hamısını bilirdi, Riyaddan başqa orada çoxlarının adı var ki, onlar bu işə nəzarət eləyirdilər. Çünki imin piramidanın özünü qorumağa adam lazım. Heç kim ora girib, çünki orada onun altında maydanlar cəlmişdi, orada Quran oxuyurdu, bəli Quran ayələri idi və ora yığılan mənfi enerjini batil eləyirdi. Yəni bu... Və həftədə bir dəfə siz gedib onlara... Mən yoxlayırdım, bəli, iynələrin sınanı olurdu, düşəni olurdu. Bəli, onlar məni yoxlamaq üçün ora adam qoyurdular keşik ki, ora heç kim müdaxilə eləyib iynəni sındırmasın. Əgər orada iynə sınırdısa, deməli, nazirlik hansı başqa bir
insan və yaxud başqa bir məxluq tərəfindən müdaxilə olunmuşdur. O müdaxilənin nəticəsində sındığı, insan əli ilə sındığına nəzarət olmaq üçün o adamı qoyurdular. Onlar da çox etibarlı adam idi. Etibarı ona görə o fazilə etibarlı adam qoyulurdu ki, kimsə ona pul verib, qeybi ilə sındırıb, yalandan ay sənə nəsə eləyiblər deməsin. Söhbət ondan gedirdi, o cür etibarlı adamdır. Bəs sizin Vergilər Nazirliyində rəsmi işiniz var idi? Yox. Amma buna baxmayaraq hər həftə ora gedirdi. Bəli, hər həftə gedirdi. Bəs orada administrativ işçilər, tutaq ki, mühafizəçilər və ora təhlükəsizliyinə nəzarət edən şəxslər, siz ora gələndə sizi necə buraxırdılar, nə deyib keçirdiniz içəri? Mən gələndə onların hamısı polislər ayağa dururdu. Naziri qəbul edədi kimi qəbul edirdilər. Yəni, onlar da bilirdimi siz nə işlə məhsusur? Onlar bilirdilər. Onlar nə danışa bilər? Polisin nə hüququ var ki, nə də danışsın? O nə deyə bilər? Nazirin kabinetinə gedən adam kimi nə deyə bilər? Nazirin, mən girəndə qapıdan orada iki girişi var. Bir ana giriş, nazir girir və bir neçə nazir mavini girir. Bütün nazir mavinlər də o qapıdan keçmir. Bir də ümumi girilən qapı var, orada belə aparatura var, insanı oradan keçirdəndə üstündə bir cihaz, telefon, çəkilən aparat. Siz içəri gələndə nə deyirdiniz? Heç nə demirdiniz? Yox, mən gələndə, mən zəng vururdum, tapşırırdılar qapıda. Mən gələndə polis gəlirdi, qapını açırdı, mənə aparırdı, qapını döyüb deyirdi ki, biz Allahverdi müəllim, sizin yavuza Elman müəllim. O da deyirdi, buyursun, girsin içəri, gözləyirəm, mən də keçirdim. Elman, mən istəyirəm biraz təfərrüatlara gedək. Artıq biz müəyyənləşdirdik ki, 2004-cü ildən sən Vergilər Nazirliyində ekstrasens kimi işləyibsən və tək sən olmamsan 20-dən artıq. 22 nəfər. 22 nəfər bu işlə. Rəqəmin düzgünlüyünün orada böyük əhəmiyyəti var. Bu adam, bu qədər adam bu fəaliyyətlə məşğul olub. Və sizin işiniz nazirliyin, belə deyək, mistik qüvvələrdən qorunması, eyni zamanda onun idman komandalarının qələbəsini təşkil etməkmiş və sən deyirsən, iddia edirsən ki, bu iş birbaşa nazirin iradəsi ilə həyata keçirilib. Bəli, bəli. Mən istərdim ki, əgər belə faktlar varsa, açıqlayasan, nazirin özü ilə təmaslarınız olubmu, bu mövzuda onunla danışmısınızmı, hər hansı bu istiqamətdə xidmətləriniz ona olub, olmayıb və bu barədə nələri bilirsinizsə bizim tamaşaçılarla bölüşəsiniz. Mən bir neçə dəfə nazirlə görüşə bilmişəm. Yəni, nazirlə görüşmək orada biraz reklam kimi çıxır. Onlar səni görürlər, işçilər kabinetə girib çıxanda. Nazir olmayanda hər həftə mən kabinetində olurdum. Çünki onun orada qurduğumuz piramida, onun o əlavə bioenergetik müdaxilələrdən qoruq mexanizmidir. Orada qurulmuşdu, ona görə onu hər həftə yoxlamaq lazım idi. Hər 7-ci gün mən onu şəxsən özüm, Allahverdi Ələkbərovla birgə çağırırdı, biz gedirdik ora. Onu qaldırıb qoyurduq, piramida qurulub, 70-in 70-ədir, o 90-ın 90-a karobkadadır. Onu qoyurduq stolun üstünə, bir-bir yoxlayırdıq, iğnələr sınıb sınmayıb, altına ağ parça qoyurduq ki, əgər iğnə düşübsə görsənməlidir və yanımızda o nazirin müşaviri olurdu. Əvvəl katibi idi, sonra müşavir oldu. O olurdu, baxırdı ki, doğrudan da biz ona dəymirik. Özü getirirdi, qoyurdu, əgər iğnə sınıbsa, düşübsə, biz onu yapışdırıb, təzdən onu duasını oxuyurduq, asfişət edirdi ki, həmən gücə minsin yenidən. Olurdu ki, misal üçün, naziriyə olunan müdaxilələr nəticəsində magnetofonlar stroydan çıxırdı. Təzə magnetofon işləmirdi, dayanırdı. Biz orada 4 dənə magnetofon idi, ikisi yananda dəyişib sırası ikisini qoyurduq ki, bir upakovqanı çıxardırıq, ikincisini qoyurduq ki, müdaxiləyə pastayan işləsində dayanmasın, dua oxusun. Dua oxumağı nədir? Məsələn, indi İslamda olanlar bilir ki, duanın gücü, qüdrəti, Allah-ı ibadətdir. Amma ekstrasensora da başqa ideyadır. Orada səs ritmi var. O oxunan avaz, necə ki, xristiyanlarda da var, bütün yahudilər də avazdan oxuyurlar, xristiyanlar da samı malebin deyilən samı duanı avazdan oxuyurlar. Həmən avazların ritmorikası var, ritmi var. Həmən dalğalar mənfi enerjini dağıdır.
Yəni burada nə Allah'a aiddir, nə dinə aiddir? Bu siqnallardır. İndi bir gün Quran oxunmasıdır. Bu belə dinin əleyhinə bir şey deyil. Bu əksinə o dində olan elmi təsdiqlənməsidir ki, amma imandan gəlir. O kimi üçün bu dua oxunur? Onun imanı olub olmasının heç bir əhəmiyyəti yoxdur. Əsas onu eləyəndir və düzgün quruluş özü düzgün olmalıdır. Tamam, o yerlərin keçək, o təfərrüatlar keçək. Yəni, bizə maraqlıdır ki, nazirlə sizin kontaktınız hansı səviyyədə olub, necə olub, belə faktlar. Nazir məni çağırdı, onun bacısı qızı patsileniya deyirlər, yəni indi bizdə el arası deyirlər, həmzad toxunur, həmzad girir. İnsanın elmdə psixoloji rastroistva olur, psixoloji pozğuntu alınır. Görürsən, cavan qız kişi səsi ilə danışır və əxlaqlı, aburlu bir ismətli qız əxlaqsız söhüşlərlə özünə, böyüklərinə, ətrafına bir yaz kimi dağlaşma idi evləndə. Nazirin bacısı qızından. Bəli, Nazirin bacısı qızından gedir, Fazil Məmmədov. O mənə zəng vurdular. İki, Allah verdi, Ələkbərov zəng vurdu. Gördüm, tanınmayan nömrədən zəng vurdu. 250-255-77 idi deyəsən nömrə. Gördüm, başqa nömrədən zəng vurdu ki, ay Həci, biz belədir, uşağın başına bu iş gəlib, bu iş gəlib, bu iş gəlib. Dedim, ha, bu şeydir, patsilinidir. Yəni, bir sadə bir şeydir o, mənə üçün sadə bir işdir. Çünki Azərbaycanda həqiqətən işləyib o insanın bədənində olan əlavə qüvvəni çıxartmaq, Azərbaycanda tək mən işləyirdim onu. Yəni, Vatikanda 17 nəfər işləyir, Rusiyada 35 nəfər işləyir, onun da bir 15-i doğrudan da iş görür, qalanı biri 20-si də yalandan başa gəlir. Siz cin çıxartmağı deyirsiniz? Bəli, ona deyirlər, cin çıxartmaq Azərbaycan dilində deyirlər. Patsileni insanın beynaltı düşüncəsinə müdaxilə nəticəsində ikinci bir düşüncə daxil olur. Və insanı əvvəlki qızdırsa kişi səsi ilə danışır, kişidirsə qız səsi ilə danışır. Özdə o çox qeyri-adi bir şeylərdən söhbət gedir. O qızın içinə girən cin elə şeylər deyir ki, o gəlib onu müalicə eləməyən adam özü qorxur. Onun ailəsindən, onun tarixindən, onun keçmişindən ancaq özü bildiyi şeylərdən deyir, insan bu ahimədə qalır. Demə elə şeylərdən qorxmadığıma görə, mən bir də həmən bu iş çox mənə maraqlı olduğuna görə, mənə deyən kimi, mən dedim ki, biz Allah verdi mənə, bu çox qəşəng işdir, çox maraqlı işdir, xoşum gəldi. Deyirəm, sən nə danışırsan, burada ağlayırlar, bir 20 dənə general yığılıb bura, arvadları, zatları, hamısı ağlaşmadır, bu uşaq burada əlindən gedir. Dedim, mən kömək edərəm, mən də, dedim, bir kağız qoyun ora, kağızın üstünə, mən evdə duanı oxuyacağım, kağızı yazın. Siz telefonla danışırsınız? Telefonla, bəli, telefonla. Kağızın üstünə nöqtəni qoydular qələmlə, orada yazma da xüsusən qələm olmalıdır, qələm qrafitdir. Qrafit də almazın ilkin başlanğıcıdır. Üçün o yazdılar, dedim, verin qızın əlinə, qız sakit olacaq indi. Verdilər, qız başladı əvvəlki halına qayıtdı və danışmağa, hamısı qaldı mat. Fazıl Məmmədov onu da şəxsən özü çağırdı ki, gəlsin, həcim mənim kabinetimə, oynan işim var. Mən də gəldim, gələndə biraz İçəri girəndə Fazil doğrudan da qəşən qarşıladı, onda Rövnət hələ növbədə durmuşdu. Rövnət Abdullayev. Rövnət Abdullayev növbədə idi, mən gələn kimi katib çıxdı ki, biz hacı içəri gəlin, sizi gözləyirlər. Rövnət durdu ayağa, o deyir ki, siz gözləyin hələ. Biz girdik, bir saatdan çox söhbətimiz oldu. Onda mənə dedi ki, biz sənin əlindən nəsə gəlir. Amma mənim də əlimdən nəsə gəlir Azərbaycanda. Mən sənin üçün neyə bilirəm? Çünki mənim yanıma gələn hər bir adam məndən nəsə istəyir. Mən də sözünüzü biraz xətirməli idi. Mən elə adamam, kimdənsə nəsə istəmirəm, Allaha qoyub bəndəsi nə kar idi ki? Dedim, Fazil, bir mən sənə qardaş kimi, sən mənə xahiş elədim, biz uşağın balon bir problemi var. Mən də qardaş dedim, bir qardaş kimi də sənə kömək elədim. Yəni, mən sənin verə bildiyin hər şeyim var. Daha mənim o qədər şeyim var ki, sənin məndə ehtiyacın oldu. Sən məni çağırmısan. Hədi, yox, deyəsən incidin dediyimdən o mənada demədim. Yəni, mən də o haqqı ödəmək üçün nəsə istəyirəm. O nöqtəyi nəzərdən sənə dedim. Deyəsən, xətrimə deydi. Deyirəm, yox, mən xətrimə deyimi qəlizdir, mümkün deyil. Prosto, xahiş eləmsən, mən sənə kömək eləmişəm. Dedi, yox, elə deyil də, onda belə eləyirik. Sənin nə vaxt
Azərbaycanda və ya Azərbaycanın xaricində nə problemin olsa mənə zəng vur. Çünki mənim sənə verə bildiyim heç nə yoxdursa, nə vaxtsa ola bilər. Mən sənin qulluğunda həmişə hazıram. O sözü də mən əsas gətirib, mənim bunlar pulumu verməyəndə, işlədib məni incidəndə, mən Fazilin kabinetinə getdim, qəbul eləmədilər. Yəni, mən bütün axranalardan keçdim. Aşağıda o polislərə də tapşırmışdılar ki, Allah verdəlik, bəlkə mən ora buraxmasınlar. Yoxlayan ikinci qapıdan da, mən nazirin girdiyi qapıdan girdim. Promo qalxdım yuxarı, qapısına təpiyi vırdı ki, məni Fazil qəbul eləsin. Çünki mənə söz verib. Mən indi də ekrandan deyim ki, Fazil Məmmədov, sən mənə söz vermişdin. Sən nə vaxt istəsən mənə müraciət elə. Mən müraciət edim, sən mənə qəbul eləmədin. Məni xoşum gəlir sözü bütün kişilərdən. Söz verdimsə, eləməlisən. Gücün çatmır, söz vermə. Mən söz verdiyimi elədim. Sənin bacın qızın sağaltdım. Amma həmən onun içində olan qüvvələr qayda da bilər. Sizsə, Allah verdi Ələkbərovla, mənim uşaqlarımı döydürdünüz. Mən ölkəni tərk eləməyə məcbur oldum. Mən bunu kiməsə bağışlayaram. Allah verdi Ələkbərov, o, onun bacanağı Abizər neydi onun familiyası da? Bagirovla. Uşağımı döydürdülər. O, Allah verdiyin dediyinə görə üstün göstəriş özünə. Niyə? Çünki mən sizin yanınıza gələndən sonra uşağım döyüldü. Mən bunu nə ona, döydürənlərin ikisinə bağışlamamışam. İkisi də bu dəqiqə qəlbsinin şəkilləri var məndə. İkisi də dünyasını dəyişdi, Allahın nələtinə getdi, uşağı döydürənə samı rəhmət düşməz. Sən danışdıqca belə təəssürat yaranır ki, münasibətləriniz yüksək səviyyədə olub. Vergilər Nazirliyinin əməkdaşları ilə, rəhbərliyi ilə daha doğrusu. Bəs necə oldu ki, aranızdan qara yellər əsdi, münasibətləriniz pozuldu? Münasibətin pozulmasının ən böyük qlobal problem yaradan Allah verdi Ələkbərov idi. Ya, mən gəldim. Bizim atıyoruz. Hoş geldin. Akşam adı diyelim. Yük atı. Hoş geldin. Mübariş olsun. Mübariş olsun. 14. günü mübariş olsun. Mən gəldim, at gəldim. Mənim adıma o pulları almışdı, pulları yemişdi, mənə pulu verməmişdi. Mən də o... Yəni, Fazil Məmmədovun sizin üçün ayırdığı pulu bəli, o mənimsəmişdi. Bəli, mənimsəmişdi. O da Riyadın dediyinə görə ya. Yəni ki, Fazil Məmmədovun kabinetində mən gedəndən sonra o Riyadla danışdırdı Fazil Məmmədov məni. O Riyadın mənə dediklərinə görə ki, o pulu verib, bu kişi deyir ki, mən qorxuram, mənim uşağımı nəsə edər, yoxsa onun özünün nəyindən qorxuram, iş görüb pulunu alıb. Mən isə pulu almamışdım, mən ona dedim ki, ay Riyad, mən Bakıda gedib Allahverdi Ələkbərovun kürəkəni MVD-də 3 nəfərdən biridir, kürəkəninin bacısının əri Mərdəkan Milis Məktəbinin generalıdır, özü polkomnikdir kürəkəni, oğlu patpolkomnikdir, gəlini polkomnikdir. Özü polkomnikdə Allah verdi Ələkbərov, Ali Məhkəmədə olub, prokuraturada işləyib. Mən bundan necə pul ala bilirəm? Bu, mən indi bura dua oxuya-oxuya girmişəm. Bir dənə kameradan, bütün kameralardan keçib nazirin kabinetinə çatmışam. Onu da eləyərəm. Amma Azərbaycanda o da Allahsız qüvvələr var ki, oradan keçmək mümkündür. Mən haqqımı istəmişəm. Mən heç kimin pulunu istəmirəm. Mənə çatan pulu versinlər. Vermədiklərinə görə Allah verdiyin yanına gedmişəm. Allah verdi ki, get Fazildən özün al. Mən də gəlmişəm Fazil Məmmədovun yanına, o da təzdən göndərir Allahverdi üstünə. Mən də evə çatdığımla, Allahverdi ilə kəllə-kəllə getdim, Allahverdi de mənə dedi ki, bəs pulu almaq istəyirsən, kömək elə Fazil Məmmədovu prezident eləyək, prezident eləyəndən sonra sənə 20 milyon yox, 50 milyon verək. Yəni keçmiş Vergilər Nazirliyinin prezident olmaq iddiası? Bəli, bəli, iddiası var idi, bunu bilirdilər də. Bunlar ondan qabaq 13-cü ildir ki, seçki olandan sonra mənimlə məsləhət elədilər ki, dövlət çevrilişi eləmək istəyirik. Ora keçmiş müdafiə naziri Tacəddin Mehdiyev, Allah verdiyim bağında üçümüz oturmuşduq. Mehdiyev də soruşdu ki, bəs bunun yanında danışmaq olar. Allah verdiyim Ələkbər oldu ki, bu magiladır, qəbirdir. Bunun yanında nə danışdım, burada qaldı. Nədir ki, bəs beləncinə gedə bilməzlər, nə qədər biz buna dözməliyik? Ümid edirdi ki, Fazili seçəcəklər,
Sonra bu ailədən tamamilə ailəni məhv edib hakimiyyəti ələ keçirdi. Bu alınmadı. Alınmayanda bu Tacəddin də Azərbaycanda akademiyanı qutarmaq generaldır. Yəni Hüseyn hərbi akademiya. Peşəkar hərbiçidir. Peşəkar hərbiçidir, həm də dövlət pirevolutları üzrə. Dövlət çevrilişləri bunun əlində heç nədir. Bu da deməyə 4000, mən də bu idman federasiyalarında idmançıları tanıyırdım. İçində kasıb adam var, varlı adam var. İmkansız adamlar var ki, vəbşə çörəyi tapa bilmir. Amma idmanla məşğul olur. Belə adamlar dedi bizə lazımdır. Bir 4000 nəfər adam yığ, ağzı pütü adam. Biz bunları xaricə keçirdik. Xaricdə təlimləndirik. Təlimdən sonra bir 6 ay təlim alandan sonra bir gün lazımdır bizə. Bir sutka pütü yox ha, səhərdən axşama qədər. Bu sizə deyilir. Bəli, mənim yanımda. Deməli sizdən iki xidmət tələb olunur. Həm magik, həm də ordu yaratmaq. Bəli. İdmançı tapmaq, təmiz adam idmançı. Yəni ki, bunların dediyinə vəzifəyə gələn kimi hamısını vəzifəyə qaldıracaq. Bizim burada əsas məqsədimiz nədir? Bu 4000 adamı elə quraşdırmaq ki, birinci prezident və ailəsi qaçırılmalıdır. Çünki onların həyatda qalması onun tərəfdaşlarının yığılıb onu xilas eləmək şansı olacaq. Amma bu ailə tamam məhv olsa, prezidenti və onun ailəsini öldürsələr, konkretni deyəndə, heç kim onun tərəfində durmayacaq. Onda bu 5 dənə klan bir-birini qıracaq. Biz də keçəcəyik güclünün tərəfinə, qalanını qırıb sonra güclünü qıracaq. Bu dövlət çevrilişi 2x2x4 eləyir. Bu da hərbiçidir, bu işin planın quran adamdır. Mənim məsləhətə dedim, valla bu düzgün dövr, niyə? Ona görə yox ki, mən istəyirəm İlham Əliyev qalsın və yaxud obrisi geçsin, bu obrisi. Yox, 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 qətiyyə. Mən belə şeylərdən biraz çox uzaqam. Məntiq nədədir? Ölkədə prezidenti devrə bilən iki dənə qüvvə var. Biri Allahdır, biri də xalqdır. Müqəddəs kitabda yazılır ki, sizə hakimləri mühakimə eləməyə izin verilməyib. Nə tər xalq sizə o cür hakimə indirilər. Bu deməkdir ki, xalq axmaqdır, əstağfurullah, xalq başını salıb aşağı gedir, heç nəyə baxmır. Yox, söhbət ondadır ki, dəyişmək üçün ya xalq özün dəyişməlidir, nə tər xalq siz o cür sakin verirlər. Əgər bir günkü gün qabul edirsinizsə ki, İlham Əliyev oraya yaraşan döyür, deməli, siz dəyişməlisiniz ki, Allah sizə rəhm eləyib, baxsın, sizə yaraşan bir hakim göndərilsin. Bir günkü gün ya mitingə çıxmalısınız, mənim şey deyirəm, ya mitingə çıxmalısınız, sözünüzü deməlisiniz, bəli, döyülən də ola bilər, öldürülən ola bilər, mümkün deyil, heç kim oturduğu isti yeri durub kiməsə verməyəcək, bu mümkün deyil. Bunlar mənə ayaq basdılar, mən dedim, mümkün deyil. Mən də prezidentin evində olmuşdum, Mehribandan şəxsən tanışdığım var idi. Bunlar da bilir... Ekstrasens kimi mi? Yox, ekstrasens kimi yox, mən tikinti ilə məşğul oldum, mən Fərhad Əliyev. İqtisadiyyat naziri, onda xahiş eləmişdi, prezidentin evində, onda prezident oğluydu da, daha dəqiqdirsə, prezident döyürdü. Mehriban da prezidentin gəlini idi. Onun evində tikinti iş gedirdi, ora mən tikintidən məşğul olduğuma görə ora göndərdilər, orada etibarlı adam lazım idi ki, evdə heç bir xəta yetməsin, nəzarətçi kimi. Mən də getdim, bir ay qaldım, bir aydan 15 günün pulunu aldım Fərhaddan, dedim, qardaşım, mənlik deyil, mən orada qalıb işləyə bilmirəm, çox fırıldaq, yalan çox idi. Çıxdım, sözümün canı odur ki, bunlar bilirdi mənim oyla olan münasibətini. Mənə qarşı da çox mehriban olub, Mehriban Əliyev. Allah var başım üstündür, mən hamısının səhvin deyən adamım. Ona görə bunlar mənim yanımda mehribanı söymürdülər. Həmişə deyirdi ki, bu onun lübüm çıxıdı, bunun yanında söyür. Yoxsa elə belə, elə orada yirdilər, ilam olan təyin eləyib ora, bütün gündə söyürdülər. Ona görə matka alırdım ki, 700 qaba tüfürürsünüz. Amma burada jet tüfürməkdən gedmirdi söhbət. Burada Rəsul Quliyevə çıxırdılar Amerikaya. Rəsul Quliyevlə Allah verdi Əli Əkbərovun soruşarsınız ki, nə əlaqəsi, haradan bunlar bir-birini tanır? Rəsul Quliyev Xətay rayonunda nefti baza müdürü idi. Allah verdi Əli Əkbərov Xətay rayonunun məhkəməsinin sədri idi. Putin İlhama çıxırdılar. Rusiyada yaşayan, bəli. O Putinlə dostdur. Ona çıxırdılar ki, Rusiyadan dəstək versin. Dəcə, onu da alladmaq fikirləri var idi danışılanda. Deyir, o dəstək versin, biz ona söz verək ki, prezident kürsüsündə o eləşəcək. Sonra onu yıxmaq hasanddır. Əsas odur ki, pul gəlsin. Pul da fazil deyildi o moment. Yəni, maddi dəstək fazil eləyirdi. Strateji bütün planı qurmaq Allah verdi Əli Əkbərovun əlində idi. Hərbi dəstək ona Tacəddin eləyirdi.
idmançılar xaricdə dəstək almalıydılar, təlim keçməli, yəni ki, dözən, sağlam, güclü insanlar lazım ki, bir gün. Bunların da hədəfi birinci prezident onun ailəsi idi, sonra Ramiz Mehdiyev hökmən ölməli idi bunların maştabında, bunların fikrində. Bunlar bilirdilər ki, şeydən, Ramiz Mehdiyevdən xəta gəlcək. Bir Kəmaləddin Heydərov, bir də Bəylər Eyyubov. Bunların qalması, bu Fazıl Məmmədovun olan dəstəsi ilə bu Nisab Mislimi, yəni ki, bir yerdə ola bilməzdi. Bunlar olmayandan sonra qalan hamısı deyil, yüngüldür, məhv eləməyə hamısı yüngüldür. O deputatlar... Bu plan olub 2013-cü ildə. 2013-cündə mənə müraciət eləyiblər ki, seçimlər... Niyə bəs o plan işləmədi? Çünki ora duxovnu, yəni mənəvi dəstək lazım idi, magik qüvvələrdən də. Mən də buna razı olmadım. Razı olmadım, ona görə razı olmadım ki, mən seçim elədim. Gördüm ki, mən, misal üçün, Allahverdi Ələkbərov İlham Əliyevin şəklini qoyur qabağına, şam yandırır, başının üstünə ölüdür, qəbristanına qərənfil gülü qoyur, arvadının şəklini qoyur bu qırağına. Başın nə deməkdir? Atasının şəklini qoyur, qabağına öz şəklini qoyur, seksual magiya ilə məşğul olur. İndi İlham Əliyevi biz bəyənməyə bildik. Mən onun tərəfdarı deyirəm, mən heç kimin tərəfdarı deyirəm, Allahın tərəfdarıyam. Haqqı demək də hamımızın borcudur. Söhbət nə deyil? Mən görməmişəm İlham Əliyev hansısa bir dövlət məmurunun ölmüş atasının şəklini qoyub, ya arvadının şəklini qoyub, ya şəklini qoyub, yanında seksinə məşğul olur. Amma Fazil Məmmədovun rəhbərliyi elədiyi nazirin 123 nömrəli kabinetində bu video var. Əgər siz jurnalist kimdə kimi... Kimdə var o video? Bu videonu mən səhər sizə təqdim edeyim. Lab, bir gün verirəm videonu. Əgər gücünüz çatırsa, bunu efirdən verə bilirsinizsə, bunlar seksual magiya ilə məşğul olurlar. Yox, təəssüf ki, biz efirdə göstərə bilməyəcəyik. Kim tərəfindən çəkilib olar? Allahverdi Ələkbərov, bu kabinetdə 3 nəfərdir. Videoda da görsənik 3 nəfərdir. Allahverdi Ələkbərov gizlin kamera ilə, balaca brilok, maşın briloku kamerası ilə videonu çəkir. Videoda nə görünüş görsənir? Bunlar prezidentə silahlı çevriş eləyə bilmədiyinə görə, ona və onun ailəsinə magik rituallarla təsir göstərib, prezidentin ailəsini aciz vəziyyətə salmaqda, evladlarını şikəst eləməkdə, onlar da bilir ki, mən, misal üçün, nə qədər disələr də, mən prezidentin qızı Leyla'ya simpatiyam var. Niyə simpatiyam var? Mənə bir istisoğu keçməyib, həyatda mən adamla görüşməmişəm. Amma mən onun o yazdığılar, şeirlər, çəkdiyi rəsimlərə baxıram. Bu uşağı xəstə eləyiblər. Bu görsənir ki, müdaxilələr nəticəsində bu uşağı bugünə qoyublar. Bu da hamısı göz qabağındadır ki, onun elədiyi hərəkətləri özündən... Yani, dövlət məmurları magik yolundan siz iddia edirsiniz ki... Bəli, bəli, dövlət məmurları nağdı bir Allahverdi Ələkbərov, mən bildim. Mən bin dəfə demişəm, eləməyin. Çünki magiyanın bir düsturu var. Magiya din döyür. Dində tövbə var. Quranda tövbə surəsi var. Deyir, tövbə eləyin, biz tövbənizi qabul edənik. Magiyada tövbə yoxdur. Əgər sən Allahsız hansı bir hərəkət eləyirsənsə, o sənin özvə qayıdır. Allahverdi Ələkbərov İlham Əliyevin uşaqlarına cadə edirdi ki, ölsünlər, ölməsinlər, ağır xəstə olsunlar, başı qarışsın öz ailəsinə, bu onun beyninə təsir edilsin ki, Fazil Məmmədovu deyə qoysunlar, prezident əvəzinə hələlik qoysunlar, baş nazir, sonra da prezidenti əvəz edilsin. Ondan sonra qanunu yolu ilə prezidentin ailəsini məhv eləyəcəkdilər, onsuz da eləyəcəkdilər. Belə variant keçməyəndə onun işdə, silahlı yolla eləmək istədilər. O da alınmayanda başladılar magik yolla eləməyə. Məndə videosu var. Baxa bilərsin, Atı bəy. Yəni, videoda nə görsənilir? Allahverdi Ələkbərov, yəni bu sir yayılmamaq üçün, öz qohumlarından, hansıları ki, devlət çevrişi olandan sonra böyük vəzifələrə çıxacaq, o vəzifələr olaraq verilici. Biri Sabahlı rayonunun hakimi Nürəddin Bağırovdur, Abzərovlu. Şəhidlər xiyabanın Əli Kərimli ziyarət edərkən, saxlanmışdı və ona həmin hakim 2500 manat cərimə yazdı. Mən ona zəymirdim. Dedim ki, ay Nürəddin, sən 2500 manatı cibindən ver. Dedi, niyə? Dedim, sən haqsızlıq eləmirsən. Min dəfə də gəlmişsiniz, yalvarmışsınız, mən sənə pulsuz kömək eləmişəm. Yəni, pulsuz eləmişəm o köməkləri. Hansı köməkdən gedir? Yəni, ekstrasens kimi? Ekstrasens kimi. Bəli, özü, anası, bacıları. Yəni, məhkəmə hakiminə də siz ekstrasens kimi? Bəli, bəli, bəli. Elə bilə gəlib o məhkəməyə çıxmamışdı. Köməklər istəmişsiniz, kömək eləmişəm. Amma sən bu hərəkətdən çəkin, cibindən ver, o pul sənin üçün heç nədir. Gündə 50 nəfərdən o puldan çox alırsan ərəsindən. Sözümün canı onda yox.
Dedi, yox, dedim, yox, onda mən sənin bütün videoları qoyacam internetə. Onun nə kimi videoları var? Onun videosu. Onun videosu bu Allahverdi Ələkbərovla qohumdur, baldızı oğludur. Allahverdi Ələkbərov da elədiyi bu seksual magiya ilə qıraq adamlar tutmurdu ki, söhbət yaylar, harasa çıxar, harasa çatar. Ona görə çatmamaq üçün öz kabinetində seksual magiya ilə məşğul oldu. Allahverdi Ələkbərov orada videoda görsənir, təqdim edəcəyim, baxacaqsınız əvvəldən o saniyəsinə qədər ki, heç başqa bir söhbət olmasın orada. Biz belə razılaşaq ki, izləyicilər də bilsin, siz çox ciddi ittihamlar səsləndirirsiniz, çox dəhşətli bir fikirlər səsləndirirsiniz. Mən bu fikirləri efirə o halda verəcəm ki, siz doğrudan da sübut eləyəcəksiniz ki, o videolar var və o şəxslər var. Və bunlar qurama videolar deyil. Ondan sonra verə biləcək. Amma təbii ki, mən həmin kadrları, əgər siz deyən kimidirsə, efir etiqasına sığmırsa, mən onları göstərməyəcəm. Amma əmin olsam ki, bunlar doğru çəkilişlərdir. Sizin bu dediklərinizi, indi dediklərinizi mən efirə buraxacam. İnşallah. Çünki onlar mənə o Nürəddin Bağırıb Məhkəmə hakimi. Məhkəmə hakimi Nürəddin Bağırıb özü xalası oğlu Azər, aeroportun müstəndiqi, tədqiqatın müstəndiqi xalası oğlu Azər, sonra qızın birinin əri Samir, o birisinin əri Ədalətdir. Ədalət də zəng vurdu ki, biz sən bu devlət çevrilişi haqqında məlumatı yayma ilə, sən pulunu ancaq verə bilər prezident və onun ailəsi. Mən Mehriban xanıma çıxmışam, Arif Paşayev atamın dostudur, biz bizim onların ailəsinə gedib gəlirik. Biz mən onlara deyəcəm ki, biz sizin belə bir privarot devlət çevrilişinə hazır olub, belə olub, belə olub. Sənin pulu da alıb verməyə razıdırlar. Daca adını da çəkdi, kimi ilə danışıb. İslamla dedi danışmışam, məndə səs yazıları var. İslamla danışmışam, İslam deyib ki, o orada ara qızışdırmasın. Lazım olsa biz ona ölçü gətiririk, onun başı ağrıyar. Mən də həmən İslam'a da səslənirəm. Qardaş, özünü görməmişəm, səni tanımıram. Kimsən, nəsən, Allah köməyin olsun, Allah üstünə əsir olmasın, mən imanın qəlbində qalsın. Mən nə demək istəyirəm sənə? Qardaş, mən görmədən mən qorxuzmağa ehtiyac yoxdur. Mən qorxsaydım, hələ Bakıda da samı gizlin yaşayardım. Söhbət ondadır. Söhbət nədədir? Əgər həqiqətən də siz hansısa məlumatı görmək istəyirsiniz, mən Natiqi bəyə də verə bilirəm videonu. Mənim WhatsApp nömrəm açıqdır, Bakı nömrəm. Fazil Məmmədov da mənim nömrəmi bilir. Namiq Əliyev də nömrəmi bilir. Riyad da onun obrisi katib də nömrəmi bilir. Prezidentin başına xaç vuran İlham Əmrəliyev də mənim nömrəmi bilir. Prezidentin kabinetində o sizin jurnalist orada qeyd edir ki, Samı mömin adamdır, xaç vurur, ən böyük günah eləyir. Məndən qabaq o boyda polkovnik eləyir. Bütün videosunu vermişəm. Mən özü prezidentin başının üstündə xaç vurmuram. Prezident xristiyan döyürək, onun başının üstündə xaç vurur. Yəni, o neysə orada anlaşılmamazlığı düz başqa yolu. O xəstə başdan yaylığı açıb, sağlamın başına bağlamayın. Məndən qabaq polkovnik eləyir. O polkovnikdən soruşun, qardaş, sənin kabinetinə nə tər girib zonla buranı gezən adam var? Özün sənsə, güzgüdə əksi düşüb. Güzgüdə baxın ona və pəncərədən o Cavid bağı düşür və üzbəz nazirliklər düşür. Vergilər nazirinin içində, nazirliyinin içində Sama Benetcan Magik Ritual ikinci mərtəbədə keçirilir. İlham Əmrəliyevin kabinetində. Aşağıda birinci mərtəbədə prezidentin hüquq müşaviri Allahverdi Ələkbərov keçirdir və orada b***ları ilə seksual magiya ilə məşğul olur. Onun da ritualın məğzi də nədədir? Niyyət tutulur. Kişi osib deyirlər də Rusana. Kişi cinsiyyətli adam niyyət tutur. Misal üçün ki, o seksual magiyaya baxdı, o özündə olmur.
astrala çıxır və orada niyyət tutur ki, misal üçün, bu öz spermasını qadının qadınlığından gələn su ilə qarışdırır əskiyə və kimin ağzına sürtürsə, o adamın dili ağzı bağlanır və qəbirsandıqdan getirilmiş qərənfili qoymaqla, o qəbirsandıqdan gələn qərənfil qoyurlar, qoymaqla adamın başının üstünə zaman qəbirdən. Ki, o adam həmən meyit kimi lal olur sənin didiyin niyyətin qarşısında və sənin niyyətini yerinə yetirir. Bu magik ritualı eləyirlər, bu video və var. Və bu dövlət müəssisəsində olur. Bəli, bəli, Vergilər Nazirliyinin 123 nömrəli kabinetində birinci mədə. Bəs bunu başqa yerdə də eləyə bilərdilər. Orada etməyən bir məğzi varmı? Böyük məğzi var. 123 nömrə, yəni ki, hamı bilir Azərbaycandakı prezident və onun ailəsi. Bütün maşınlarında 123 nömrəsi istifadəlində birinci, ikinci, üçüncü yerdən söhbət gedir. Yəni, bunların bu aləmə yayıldığına görə, bu da onu bildiyinə görə, həmən rəqəm, baxıcılığın bir yolu var, əfqan falı var, numerologiya deyirlər. Allah verdi, Əli Kibərov da, bəlkə bir 3 kamaz magik kitablar var. Dünyanın harasında olsa, rus dilinə çevrilmiş halında magik kitablar alıb və bu kitablardan istifadə edir. Bunu Fazil Məmmədov da bilir. Daha Allah verdi, Əli Kibərov tez pensiyaya çıxartdılar. Niyə? Həmən şam yananda şəkili çəkilmişdi, prezident aparatına verilmişdi. Prezident aparatında da işləyən onlar adamlar var, bunlar kimə ki pul verirlər, ora gələn şikayətlər haqqında sama ölçü götürülməmiş şikayət ört-bastırı olsun. O məlumat Ramiz Mehdiyevə çatmalı idi. O yolda həmən məlumatı geri aldılar, pulun verdilər, məlumatı geri aldılar ki, Allahverdi Əli Kibərov prezidentin şəklinin qabağında şam yandırır və qapı açıq olub şəklini çəkiblər. Ona görə 13-cü ildə, səhv eləmirəmsə, noyabr ayında Allahverdi Əli Kibərov seksual magiyanı eləyəndə bir şəkil çəkilmişdi, amma şamın şəkili çəkilmişdi, yəni dərindən bilmirdilər söhbət nədən gedir. Onun prezident aparatından xəbər gələndə ki, o adamı yığışdırın, nə qədər ki, söhbət şişməyib. Allahverdi Əli Kibərovı 13-cü ildə pensiyaya çıxartdılar Sroşni. 12-ci aydı, mən ayın neçəsi idi, yalancı olunam. 12-ci ilin axırı idi, pensiyaya çıxartdılar, prezident ona mükafat verdi. Məndə bunun bütün şəkilləri var, şəkilləri təqdim edən, verdiyi mükafatın klokda onun hədiyyələri, pulu, saadı ki, 50 min evri idi saat. Allahverdiyə bağışlamışdı Fazil Məmmədov. Sözümün canı nədədir? Sözümün canı odur ki, bu cür hərc-mərcliyi mən prezident aparatına çatdıra bilmədim Bakıda. Mən demək istəyirdim ki, mən istəmirəm belə adamlar hökum versin. Beləncinə prezidentdən xoşum gəlməyə bilər. Qardaş, mitingə çıxın, dəyişəkdə bu prezidenti getirək başqasına, prezident 5 il olacaqdı. Prezident da bir kişidir də, prezidentliyi qoyduq qırağa. Mən sadə bir sualımın cavabını istəyirəm. Bir kişi kimi, hansı kişi razı olar ki, onun ölmüş atasının şəklinin qabağında, onun arvadının şəklinin qabağında, öz şəklinin qabağında, şamı da qoyuram qırağa, bu magiyanı da qoyuram qırağa, nə bilim, o qərənfili də qoyuram qəbirsandıqdan getiriblər, dəfələrlə demişəm ki, Mehriban xanımın başının daşıdır ki, qərənfil gülü onun ailəsinə gətirilir. Ən zəhərlisi gedən şey hamı bilir. Qətiyyən xoşu gəlmir. Deyir, ölü gülüdür. Elə bil ki, bu adam oturub, kanaldan baxır bunlara da, bu deyir ki, konkretli qərənfil qoymayın, çünki ölü güldür. Bunlar həqiqətən də bu gülü qəbirsandıqdan getirirlər. O şəhidlər xiyabanından qərənfil gələn kimi magik ritual görəndə təzə cavan qəbrin üstündən getirirlər, təzə qoyulmuş. Ki, o 40 günü çıxmamış qəbirdən getirilir ki, o adam kimin şəklinin başının üstündə qoyursan, o keyir, zəifləyir. Öz iradəsindən asılı olmur, aurası zəifləyir və ona müdaxilə eləmək daha asan olur. Və prezidentin bədənində keçən, onun ailəsində, uşaqlarında olan problemlərin 90%-i, bəlkə də 95%-i, ona, onun ətrafında olan yüksək rütbəli vəzifə sahiblərinin elədiyi magik ritollardandır. Prezidentin uşaqlarının problemi olduğunu düşünürsünüz bu barədə? Əlbəttə, elə Allah verdi, Əli Kibərov həmişə deyirdi ki, Leylaya problem yaratdığın prezidentin qolları boşaldı. Deyirəm, sən başa düşürsən ki, magiya elə belə daş dör divarın dalından ki, məsələn, arxadan uşağına daş vurasan. Yox, magiya qayıdır. Magik, magiya vergidir. O, sənə icazə verilirsə bu işi görmək, sən bunu eləyə bilərsən,
Çünki sənə icazə verib. Allah verdi, oxumuş adamdır. Çox zəkidir, nə hamısı bilir. Mən desəm də indi yalanla deyim ki, bisavaddır. Yoxlayacaqlar, deyəcəklər ki, oxumuş adam. Bəli, onun tonla kitabxanası var. O magiyanı öyrənməklə eləmək istəyib. Bu mümkün olmayan şeydir. Çünki sən bilirsən ki, sən bu müdürü çıxardıb yerinə keçə bilərsən və yaxud müdürün saxladığı qızla görüşə bilərsən və yaxud müdürü yayındırıb başqa problemə soxa bilərsən. Amma pensiya çıxartdı, Allah verdi Əli Əkbərov, Fazil Məmmədov ki, söhbətin üstü şişməsin, prezident aparatına xəbər çatıb. Və o general almaq istəyirdi. Allah verdi Əli Əkbərovun yüksək fikri o idi ki, niyyəti. Fazil Məmmədov prezident olsun, bu da prezidentin müşaviri olsun. Özü də general olsun. Onun arzusu oydu. O da elədiyi bu cadıların nəticəsində ki, üstünə dağılırdı. Samı, çünki Fazil Məmmədov üçün özü üçün böyük piramida düzəltdirmişdi. Metr yarımın metr yarıma. Sonra bir dənə düzəltdirmişdi, 1.75-in 1.75-ə. Şəkilləri var, təqdim edə bilərəm. Samı, onun kabinetində olan hər bir adamdan soruşsalar, onlar deyəcək, o piramida var idi, balacası. Böyüyü Allah verdi, Əli Əkbərov öz bağında ev tikmişdi. Üstündə piramida eləmişdi belə. Qoymuşdu ora. Yəni, bunların hamısını devlətə lazım olsa, bunları öyrənə bilər. Bu 2-2-dir. Bir dəqiqə bir qaydış eləyim geriyə. Bu seksual magiya ki, iddia edirsiniz, Vergilər Nazirliyi də keçirilirdi dövlət başçısı və onun ailəsinə qarşı və siz deyirsiniz ki, onların videosu da var və təqdim etməyə hazırsınız. Onun video çəkilməsi hansı məqsəd daşıyırdı? Yəni, o da ritualın tərkib hissəsi idi, yoxsa yox, normal adam o prosesi niyə çəksin, özü də deyirsiniz, öz yaxınları ilə olur? Hə, bu problem nədəndir? Allahverdi Əli Əkbərov bu videoları çəkib saxlayırdı ki, bu qızlar nə vaxtsa bu söhbəti kiməsə yaymaq istəyəndə, Allahverdi Əli Əkbərov şantaj eləmək istəyəndə bu videoyla, o bunları şişirdib onun qardaşına təsir görsətsin. Çünki həmişə deyirdi ki, mən bunun bacılarını Şantaj məqsədi ilə özün şantaj məqsədi ilə saxlayırdı. Yəni, rituala heç bir adiyyat olmuyor. Rituala heç bir adiyyat yoxdur, onu çəkməyə ehtiyac yoxdur. Və sir deyilsə, deyə bilərsin, o videolar sizə hardandır, sizin əlizə hardandır? Allah verdi, Əli Əkbərov bir gün bunlarla qırğına çıxdı. Samı qırğına çıxanda video mənə verdi ki, sən bu videonu YouTube-a qoydur, mənim adım olmasın. Çünki Allah verdi, Əli Əkbərov orada bir neçə yerdə, çünki o Allah verdi, Əli Əkbərov bütöv videonu yox, bir fragmentin vermişdi mənə, tam videonu yox. O fragmentdə o əyilib paltarın giyinəndə düşür və bütün səsi danışığı orada gedir, əli düşür, üzükləri düşür, danışığı düşür, səsi düşür, bunu lüboy yerdə yoxlaya bilərlər. Şükür Allah, texnika bir inkişaf eləyib. O orijinal olduğunu təsdiqləmək olar, onsuz da təsdiq edilir, Turan TV-də onu yoxlanmamış, efirə verməmişdilər. Çünki inanılması bir şey deyirdi ki, prezidentə, prezidentin təyin elədiyi, Samı Heydər Əliyevin igidliyə görə orden verdiyi adam Heydər Əliyevin oğluna, Heydər Əliyevin şəklini qoyub, oğlunun şəklini qoyub, gəlinin şəklini qoyub, qabağında seksual magiyə başqa olub. Ağla sığmayan şeydi, inanmadılar, videonu yoxlatdırdılar. Video orijinal olduğuna görə efirə vermişlər, onlar da bağlatdırdı kanalı. Kanalı yox, həmin buraxılışı saxladılar. Sözümün canı onda yox. Yəni, bu faktdır. Bu fakta görə mənim başım ağrıyıb. Mənə də hamı gülür ki, sən özün müxalifətsən. Sən prezidenti niyə zaşiyyət eləyirdin? Mən ədaləti zaşiyyət eləyirəm. Mən haqqı qoruyuram. Mən heç fərqi yoxdur. Prezident 5 günlükdir. 5 il olsun, 10 il, 15 il. Deyə gəlmişkən bir məsələ toxunum. Buyur. İzləyicilər üçün, yəqin ki, kim xəbərdardır, maraqlı olar onlar üçün. Hökumət mətbuatında sizə Əli Kərimlinin qohumu kimi təqdim eləmişdilər və bütün bu verdiyiniz açıqlamaları Əli Kərimlinin diktəsi ilə etdiyinizi demişdilər. Bu barədə nə deyə bilərsiniz? Əli Kərimli belə getirdi, partiya rəhbəridir. Bugünkü gün mənim ona hörmətim var. Amma mənim onunla heç bir qovum əlaqəm yoxdur. Olsaydı belə... Bir kənddən olduğunuz deyilir. Yox, yalan bir söhbətdir o. Mənim qeydiyyatım olub Saatlı rayonuna. 10 illik qeydiyyatım olub. Yəni, bu faktı, bu anılmazdır. Bunu pasport stoldan öyrənə bilərlər. 10 illik orada qeydiyyatım olub. Onu əsas tutublar və onu yazan o jurnalistə Allah ona kömək olsun, Allah ona deyim şəfa versin, ağlı versin, bir qəlbinə dəymək istəmirəm, amma Allahsız hərəkət edeyim. Əgər bir adam barəsində, neysə yazanda, adamla görüşmək lazımdır, ən azı zəyi vurmaq lazımdır, demək lazım, qardaş, bu hadisə necə baş verib? Mən bu haqda bir məqalə yazmaq istəyirəm. Mən Əli Kərimlini həyatda görməyə,
Nə tər mən onu görsəm belə mənim ona hörmətim var ki, bir ona qarşı bir pis niyyətim yoxdur. Və bugünkü günə qədər mən ona heç bir dəstək verməmişəm. Prosto mənə abidni gəlir ki, şərəfin, ləyaqətin, namusun, qeyrətin pula satmış bir insan mı deyim, şəxsiyyət yaraşmır. Adəm evladı, təsadüfən. Belə bir namussuz şəxsiyyət, yəni bu təqqir döyür, ha. Mən xahiş edirəm bunu olduğu kimi belə sifrə. Bu təqqir döyür. Bu həyat tərzidir. Mən yox, siz deyin, ay cəmat. Bir adam ki, vəzifəyə görə, altına salan 76 yaşında kişinin altını videoda hər şeyi görürsünüz. Açıq video görsən orada. Magiyanı qırağa qoysaq, ən azı sekslə məşğul olan fahişə olduğu iddia eləyir. Allah verdi, Ələkbər dedi ki, məni ilə də görüşür, oğlumla da görüşür. Nə fahişə adamdır o. Yəni, onun dediyin deyirəm, videoda açıq bütün səs var. Kim istəsə videonu verə bilirlər. Bu, mənə zəng vurub, mənə hədələyirdilər ki, bu video ailə söhbətidir. Bu ailə, deyirəm, bu ailə söhbətidir, çünki bu idarədə çəkilir. Devlət məsələsində. Prezident Fazıl Məmmədov nazir qoyub ora ki, orada seksual magiya yuvası yaratsınlar, 123 nömrəli kabinetdə. Yox, prezident qoyub ki, xalqın vergisi düzgün yığılsın. İkincisi, Fazıl Məmmədov, Allahverdi Ələkbərov kabinet veriləndə deyiblər ki, burada seksual magiya ilə məşğul ol. Yoxsa hüququ başa sal nazirə. Üç dənə müşavir var idi, biri hüquq müşaviri idi. Hüquq müşaviri hüququ başa sala bilər. Çünki Fazıl Məmmədovun hüquqdan başa çıxmaya bilər. Bu, obşi işi aparır, bütün ümumi işi aparır. Yəni, mənim sözümün canı odur ki, belə bir insan Əli Kərimli kimi adama 2500 manat cərimə kəsir. Hop, insafınız olsun, imanınız yox, dininiz yox, əqidəniz yox, insafınız olsun. Əqidə demişkən, o jurnalist də yadıma düşdü, o yazır ki, mənim videom, mən ölkənin energetikadan, energetika naziri Baba Rzayevin kabinetində Şamla ritualli magiya edirlər ona. Mən oranı, otağı təmizləyirdim. Siz mənə və mənim ailəmə ziyan vurursan, ay Allah bəndəsi. Və mən sənin ailəvə ziyan vursam, sənə ləzzət eləyər. Mən sənə şər atsam, ailəvə şər atsam, uşağıva şər atsam. Sən mənə niyə şər atırsan? Sən bilmədiyin şeyi niyə yazırsan oraya? Siz Baba Rzayevində, Baba Rzayevədə magiş xidmət göstərir. Bəli, bəli, bəli. Onların kabinəti. Baba Rzayevdə Fazıl Məmmədovun hüquq müşaviri və indi qudası Namik Əliyevin ailəvi dostudur uzun illər. Onu ilə də məni tanış eləmişdi, Namik Əliyev tanış eləmişdi. Namik Əliyevin kabinetində. Gəldi, ailə problemləri var idi, arvadı ilə problemləri var idi. Xahiş elədilər, kömək eləyin, belə eləyin, belə eləyin. Allah verdi, orada iş görmüşdü. Mən də o vaxtda Moskvada idim. Namik Əliyev mənə Moskvaya göndərmişdi, seçkilər vaxtı. Orada ekstrasensiya ehtiyac var idi. Rusiya seçkisində. Rusiya seçkisində, bəli. Azərbaycan məmurları Rus seçkilərinə, ekstrasenslərlə kömək edirdi. Bəli, çünki onların orada güclü yatırımları var idi Luşkovla. Luşkov seçilməməklə nə qədər biznes orada tələf olurdu. Ona görə göndərmişdilər, mən də getdim, orada danışdım, yəni mən öz fikrimi bildirdim ki, onsuz da Putin seçiləcək, yəni sərmayanı düzgün qoyur. Yəni, bütün sərmayə qoyan böyük bizneslər, hamısı ekstrasenslər istifadə eləyir. Bu, açıq aydındır, bunu deməmək olar, üstünü örtmək olar, gizlətmək olar, amma bu faktdır. Çünki onlar sərmayə qoyurlar, yəni milyonla adam pul qoyursa, milyardla pul qoyursa, ekstrasensə 1 milyon 500 min vermək böyük pul deyir orada ki, dəqiq məlumat olsun. Mən də gəldim, dedim ki, Luşkov seçilməyəcək, sərmayəni boş yerə yatızdırmayın, seçilən Putin olacaq, bu uşaq qərar verilib. Yəni, yuxardan Putinin 6000 ekstrasensi var, siz 5 nəfər, 10 nəfərindən neysə dəyişmək istəyirsiniz, uşaq gecdir də. Nə vaxtsa buna müdaxilə eləmək olardı. İndi gecdir, indi seçkidə Putin olacaq. Ona görə mən Azərbaycanda döyürdüm bu söhbət olanda. Mən Moskvada idim, Yujno Okrugda idim, Namik Əliyevin orada biznesi var. Namik Əliyevin bir də vəzifəsini xatırladır. Fazil Məmmədovın muavini idi, bir də Güləş Federasiyası ilə
30'lu xokeyin vitse prezidenti idi. Sizin yəni Baba Rzayev ilə əlaqələriniz bu insan təşkil edir. Bəli, bəli, o təşkil elədi. Və sonra da Baba Rzayev sizin xidmətlərdən yararlanır. Bəli, mən Baba Rzayev onda şey idi, heç nazir deyildim. Ona söz verdim, deyim, bana nazir də eləyərəm səni. Mənim gücüm nəyə çatır? İnsana kömək edib qaldırmaq prezidentə qədər. Prezidenti heç kim müdaxilə eləyə bilməz. Yoxdur elə bir qüvvə. Yalandır. Pulunuzu yeyirlər, aldadırlar sizi. Lox yerinə sayırlar, hərif yerinə. İndi bu jurnalist də Allah saxlamış gənə yazığım gəlir ona. Deyir ki, Samı, köhnə inanclarla inanclara bağlı, yüksək rütbəli, əqidəsi zəif, köhnə inanclı bağlı, yüksək rütbəli dövlət məmurları. Ay Allah saxlamış, adam danışanda bir fikir verər. Nə yazırsan ora, bu kağızdır, dözür. Sən dediyin adam o yüksək rütbəli, yüksək vəzifəli, əqidəsi zəif, Samı köhnə inanclara bağlı, bu imansız, dinsiz dediyin o adam, Baba Rzayevin kabinetindən gedir söhbət. Onu əgər beləncinə bir zəif, moralinə neustoyçiv, da ruslar dedə, əqidəcə zəif bir insanı prezident nazir qoyardı, sən axı yediyin qaba tüfürürsən, sənə pul verib onu yazdırıblar, bu 2 vur 2 4-dür. Çünki sən yazdığın hamısı orada yalandı, böhtandı. Gördüm bir dənə videodur, bəli, o videoda mənəm. Mən danmıram ki. Əli yazırsan ki, Əli yanıqdır, o gizlənə bilməz, Batumidə onun şəkilləri var. Mən Batumidə nə edirdim? Mənim Batumidə nə işim var idi? Batumi adı çəkirsən axı. Sən bir öyrənginə, həmən vaxtı 16-cı ildə Batumidə Avropa çempionatı gedirdi. Məni də ekstrasens kimi Azərbaycan Karate Federasiyasından çağırmışdılar Azərbaycanlı idmançılara kömək eləməyə. Mənim videom var, videoları əsas gətirə bilirəm mənə verilmiş fəxri fərmanları. Yarışlardan getirə bilirəm idmançıların uşaq vaxtından xəstə uşağı qaldırıb dünya çempionu eləmişəm. Bizə təqdim eləyə bilərsiniz o? Bəli, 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 hamısı mən tək sizə yox, istəyən hər bir insan o videolara baxa bilər və görə bilər ki, doğrudan da Allah verdi Ələkbərovun nəvəsi var idi. Ayxan. Ayxanı dünya çempionu, Avropa çempionu eləyə mən olmuşam. O uşağın uşaqlıqdan beləncinə çarpaz o baxıcıların bir yolu var. İnsanı beləncinə əlləri düz qoyurlar, onun üstündə işləməyə, müdaxilə eləməyə daha rahatdır. Həmin şəkillər məndə Fazil Məmmədovun köməkçisinin şəkili var, Mavininin, İlham Əmrəliyevin evində, o mən evinə girib zorla şəkilini çəkməmişəm ki. Deməli, bu adam şəkili çəkib könüllü mənə verib. Bu sadaladığın adamlar var, bəli. Sadalamadıqların da var. Bunların mən tanıdıqlarım bəzisi vəzifədən çıxarılıb. Hal-hazırda da dəyişilib, vəzifədə qalanlar var bunlar. Yəni, bir gündə magiya ilə, mistik işlərlə məşğuldurlar, amma vəzifədə oturublar. Baba vəzifəsindədir. Baba vəzifəsində qalıb. Baba da mənim misal üçün... Yəni, yuxarılar hesab edirsənmi? Bəzi vətəndaşlar deyirlər, prezidentin bu işlərdən xəbəri yoxdur. Yəni, hesab edirsənmi ki, doğrudan da bu cür murdar-murdar işlərlə məşğul olan məmurlardan yuxarıların xəbəri yoxdur. Belə deyək də, misən yuxarı niyə çatmır məlumat? Bunlar hamı prezident aparatında adam tuturlar, o şikayətlər qabul olan yerdə, onlara aylıq pul verirlər. KGB-də adam tuturlar, aylıq pul verirlər, MVD-də verirlər, prokuraturada. Sən şikayətlə gedib verirsən, səni çox gözəl qabul edirlər, səninlə heç kim bilməsin, biz bunu şəxsən prezidentə tapşıracaq. Evə gedəncən, həmən kimdən ki şikayət edirsən, həmən şikayətə həmən adama çatdırırlar. O da yolda sənə bir təsadüfən maşın vurur, insan hüquqlarını qoruyan kimi. Oktay Güləliyev kimi. Oktay Güləliyev kimi. Maşın vurur təsadüfən, taksi şoförü torumuzu tutmur. Təsadüfən kərpiç düşür adamın başına. Hamısı təsadüfi şeylər olur. Heç vaxt yavnı bir şey olmur ki, onu təsdiq eləmək olsun. Bəzi şeyləri çıxmaq şərti ilə misal üçün ki, fakt. Göz qabağındadır. Yəni, peşəkarcasına təxribat, suiqəst qoyur. Bəli, suiqəst edib, aradan götürürlər. Mən də, mən ekstrasensəm. Sizin də bu istiqamətdə şikayətləriniz olmuşdu? Mən Fazil üstünə getdim ki, bəs bunlar dövlət çevrişi, bunlar sənin adından eləyirlər. Mən gedib iddia eləyəndə, onlar da mənə dedilər ki, ged Allahverdi ilə həll elə. Allahverdi dedi ki, mən sənə 20 yox, 50 verəcəyəm, amma bunu nazir qoy. Fazil Məmmədov prezident eləyinə. 20 milyon borcu da ödəyir sənə, sənə 50 verəcək, qardaş. Ya da pulun batacaq. Sizin münasibətləriniz, deməli, Fazili daha yüksək vəzifəyə onun ətrafının qoymaq istəyinə görə yarandı. Siz o işə qol qoymadınız və ondan sonra
konflikt düz yarandı. Bəli, ondan sonra konflikt qalxdı. Mən o axırıncı günlər ki mən getdim, amma getdim Allahverdi ilə danışdım Mələkbərovla. O Fazilin üstünə digər ondan pulu var, getdim, o vermədi, göndərdi bu yana. Gəldim Allahverdiyə deyəndə o da mənə şərt qoydu. Ya bunu prezident dedim, bu mümkün deyil, çünki bu insan iradəsindən xaricdir. Onda dedi, onda get sənə həyatın iki köpəyi qiyməti yoxdur. Məncə bildim ki, bunlar mənə nəsə edəcək. Mən evə gələndə gördüm uşaqlarım döyülüb. Uşaqlarımı döydürüblər. Uşaqlar özündə olmayıb, yaxşı itlər olub, itlər cummuşdu adamların üstünə. Uşaqlarımı gətirdim, ölkəni tərk eləməyə məcburiyyətində oldum. Maşınlarımı satdım, evlərimi satdım, heç neçiyə su qiymətinə. Lijbı mən ölkəni çıxa bilim. Ölkədən çıxmağa da mənə kömək eləyən İlham Əmrəliyev oldu. Həmən ondan sonra gəldi mənə ki, biz Samı, Allahverdi Ələkbərov səni öldürtdürəcək, səndən əl çəkməyəcək. Biz sən ölkədən çıxmasan, səni burada öldürəcəklər. Siz ölkədən çıxanda Fazil Məmmədov vəzifədə idi, yoxsa yox? Bəli. Fazil Məmmədov dekabrın 5-i işdən azad olub, Sabrani gedə-gedə. Yəni, özü yeni çıxışları anında Ramiz Mehdiyevlə yeni nazir daxil olub, deyib ki, sən saxla, düşkünə, sən çıx, davam elə. Söhbət belə olub, onlar da indi hamısı öz adamlarını çıxardıblar da, Fazilin arxa durduğu adamlarını çıxardıblar. İndi söhbət nədən gedir? Söhbət, mən belə çıxır ki, mən Bakıda, əgər razı olsaydım, prezidenti magik rolla devirməyə, çevirməyə, başqasını onun yerinə qoymaq, mən pulumu da almışdım. İndi də azad gezirdim Azərbaycanda, heç kimlə də qoxmurdum. İndi mən Fransada gezirəm, məni təcavüz edirlər burada mənə, uşaqlarıma, bura adam göndərmişdi Allahverdi Ələkbərov. Adamlar gəldi mənə görüşdü, uşağımın qabağını kəsdilər. Samı uşağım qorxdu. Mən də zəng vurdum, dedim ki, Allah verdi Ələkbərov ki, biz. Mən söz vermişdim. Mən söz verdiyimi eləm kimliyin nasıl olmayaraq. Mən söz verirəm bu videoları sizə verməyə. Siz də söz verirsiniz ki, əgər bu montaj deyirsə, efirə verəcəksiniz. Mən sizin sözünüzü də tuturam, siz də mənim sözümü də tutursunuz ki, bu videonu verirsən ya vermirsən. Mən sizə bütün Respublikanın idmançıların Tvitnoy şəxsiyyət vərəqələrinin şəkilləri məndə var. Nəinki bizim komandaları. İspaniyanın 30-lu komandasının şəkilləri məndədir. Namik Əliyev verib, müdaxilə olunsun ki, İspaniya uçsun. İspaniyanın komandası bizi niyə uddu? 5 manat artıq xərcləməyin yerindən. Mən dediyim şeyləri eləmədilər, axırana düzgün vermədilər. Azərbaycan-Ukrayna komandasının odur. Ukrayna komandasının bütün şəkilləri, videosu var məndə. Sababı, mən Respublikanın pisliyini istəmirəm, mən istəsəydim əgər. Mən Ukrayna komandasına verərdim həmən videoları ki, siz tarixində ilk dəfə ya 5-0 ya 6-0 30-lu xokeydə Ukrayna komandası uduzdu. Ümumiyyətlə, nə? Azərbaycan yeni gənc bir komanda idi 30-lu xokey. Ona bu cür uduzmaq özü bir möcüzə idi. O meylədi. Mən Respublikanın bayrağı qalxmasına görə, gimnə oxunmasına görə bütün yarışlarda iştirak eləmişəm. Prezident özü xatırasında yadına salsın. Prezident məndən 6 cərgə o tərəfdə oturmuşdu ailəsi ilə. Su gətirdilər ona 15-ci ildə Bakı oyunlarında. Mən də ağ kostyumdaydım. Samı, mənə də... Birinci Avropa oyunlarında. Bəli, birinci Avropa. Orada cəlb etmişdilər. Əlbəttə. Ekstrasens kimi. Ekstrasens kimi. Həm prezidentə qorumaq lazım idi. Başqa adamlar ona təsir göstərməsinlər. Çünki bütün nazirlər orada yan-yana otururdular. Aşağı cərgədə. Prezident və ailəsi yuxarıda oturmuşdu. Bir cərgə yuxarıda. Mən də onunla bir rəddə oturmuşdum. Çünki mənə demişdilər ki, hara sənə sərf eləyir oturmaq? Ki, sən orada kimsə magik qüvvələrlə başqa ölkələrin adamları təsir eləməsinlər. Yəni, pislik eləməsinlər də. Mən demişim, yaxın olun da imkan. İndi hamı bilir ki, bəlkə bilməyənlər bilmir, 50 cərgə sağa, sola, yuxarı, aşağı, orada bir 50 cərgə ancaq prezidentin öz adamlarıdır. Qıraq adam orada olmur. Mən oğlumdan şəkilim, mən sizə onu təqdim eləyərəm, videolarım var ki, orada prezident də getirdi, butulka ilə su getirmişdilər, stakanlar yaddan çıxmışdı. Yəni, prezident yadına salsa, özü yadına düşəcək. Prezident butulkanı qoydu şeyə, o padakonik dilədə, o əl qoyan yerə. Əli ilə burada putulkanı açdı, putulkadan içdi suyu. Biraz da kresna dala vermişdi belə ki, dala əyildi içdi. Samı yanımda duranlar deyir, prezident putulkadan içdi. Amma stakanı versəydilər vaxtında məmurlar, yanımda olanlar putulkadan içməzdi də. Prezident adamdır da. Burası da mənim prezidentdə olan bir dənə xahişim var.
Mən birinci imansızları yanına qoymasın. İkincisi bu imansızların o da kişidir də qardaş. Necə ola bilər ki, mən videonu verirəm ki, prezidentin ailəsinin şəklinin qabağında kimsə sekslə məşğul olur. Prezident də buna göz yumur. A, prezident də öyrək, bir kişi demək kişiyə müraciət edilən, prezidentə yox, 5 ildən sonra başqası gələcək, 10 ildən sonra başqası gələcək. Bu kişi kimi dəyişməyəcək ki, İlham Əliyevin ailəsinin şəklinin qabağında olunan bu hərəkətə görə bunları cəzalandırmır. Mən mat qalmam. İlham, müsahibə başlayandan adın tez-tez çəkdiyin şəxs ki var, Allah verdi, Ələkbərov. Bu adam indi nə işlə məşğul olur, işdən çıxandan sonra, işi, gücü, nədən ibarət? Mən belə başa düşdüm ki, əsas bu işlərin qəhrəmanım deyə, dırnaq arası qəhrəman deyə bu adamdır. Üzdə olan qəhrəman, hansı ki, bütün ekstra sesləri tanıyır, onlardan əlaqəyə girir, amma rəhbərliyə özü çıxır. Çünki 22 nəfər gündə nə Fazıl Məmmədovun kabinetinə girə bilər, nə onu işdən o qədər ayıra bilər. Allah Fazıl Məmmədov şey verir, nədir o, əmr verir. Onun əmri icra edənlər var. Allah verdi də bu ekstrasensləri yığıb onun tapşırıqlarını yerinə yetirir. Avtomatik Allah verdi mənə və ailəmə xəta yetirdiyinə görə. Mən də tapşırmışdım ki, mənə xəta yetirsən, mən bütün videolardan elə bir fraqment qoyacağım ki, efirə. Sənin həyatı var, sənin himayə elədiyin adamlar tərəfdən təhlükə yaranacaq. Çünki sən strela çıxıqsan orada. Arada sənsən, sən arada olmasan, hamısı sənə boynu qoyacaqlar. O da demişdi ki, məndə onlara qarşı elə kompromat var ki, mənə heç kimi işləyə bilməz. Mən də videonu qoydum, harada ki, o əxlaqsız hərəkətlərlə öz kabinetində elədiyi sama ritualları və onun dediyi sözləri ki, o özü müstəntiq olanda Azərbaycan gənclərinə, cavanlarına elədiyi işgəncələr müstəntiq vaxtı onlardan onlara putulku soxub ifadə aldığını zordan, istədiyi ifadəni aldığı və onu peşmançılıqla demirdi ki, mənim 76 yaşım var, mən cavanlıqda belə səhvlər eləmişim. Yox, onu fəxirlə, qürrəylə, özünü də videoda baxanda görürsən ki, özüdür ki, mən cəmatın yoxdur, putulku soxub ifadə almışam, mənə allada bilərsiniz mi? Yəni, bunu fəxirlə, belə uca bir fəxirlə deyil, yəni, videosu da kim istəsə problemi deyil, videosuzda deyil, görsədə bilərsiniz, mən sizə o icazəyə verirəm. Bu video çıxandan sonra mən də o videonun bütün açıqlamasını qoydum kabinetində elədiyi şeyləri necə ki prezidentin şəkilini qoymuşdu qabağına, qabağında şam yandırırdı deyilim. Bütün bunların hamısını qoydum YouTube kanalına. YouTube bağladılar. Amma mənim uşaqlarım burada hədə içində, qorxu içində qaldığına görə Allah verdinin həyatda qalması mümkün də ölmüşdür. Mən özlərinə başa salmıyım ki, mənlə Allah ağlıdır. Mən onu istifadə edeyim, özümü qoruyuram və məndə olan qalan videolar daha böyük sensasiyon xəbərdir. Yəni, bizə verdiyiniz, danışdığınız videolar, onlardan da dəhşətdir. 10% sizə vermişəm. Yəni, 90% o araya çıxsa, Azərbaycan bütün qızıl medallara qaydar. Azərbaycan. Ona görə mən onları öz həyatımı, uşaqların həyatını qorumaq üçün saxlamışam. Çünki mən buradan da deyirəm, kim mənim zəhmətimin haqqını ödəməyib, kimliyindən asılı olmayaraq ki, mən heç kimə öz haqqımı halal eləyən adam deyirəm, nəyin bahasına başa gəlirsə gəlsin. Mən Azərbaycanda olanda, Allah verdi, Ələkbərov məndə olan videoları tələb edirdi, hədələyirdi ki, səni küçədə görərlər, bıçaqla vurarlar, İslamistlər doludur, ekstrasenslər görən gözü yoxdur, nədir qorxudur? Mən bir dəfə başa saldım ki, deyim Allah, mənim başıma bir iş gəlsə, o videolar elə bir respublikada çaxnaşma yaradacaq. Yəni, dünyada Azərbaycan adına ləkə gələr, sensasiyon ləkələr gələr. Nəyin ki, sizin də burada qalmağınızı, həyatda qalmağınızı böyük şübhə yaranır. Niyəsi? Prezident və onun ailəsində onlar xətalar. Ölkədə yeni çevriliş nəticəsində yeni hakimiyyət qurmaq və olan hakimiyyətə qəddarcasına aradan getirilir. Bunların canlı verdi, Əkbərov, mən adın çəkdiyim adamlar kimlərdən... Bunları deyəndən sonra siz Fransada
bunları deyəndən sonra nə reaksiya verdi o və indi nə reaksiya verir, indi nə deyir? İndi Allah verdi, elə ki, bəlat heç nə deyə bilmir, ancaq onun ruhunu çağırıb danışa bilmir. Çünki o elə deyə, o yayımlardan sonra sap sağlamadan evində təsadüf nəticəsində dünyasını dəyişdi. Nə vaxt olundu? Bu ki, bir mən verəndən bir 15 gün, 20 gün sonra. Ha, yaxınlarda yəni? Bəli, bəli, bəli. Onun 19-cu aydır deyəsən. 9-cu sentyabrda. Sentyabrında, bəli. Yəni ondan da bax mənə zəng vurub hədələyirdi. Deyirdi ki, mən səni oradan gətirirəm, videolar məndən oğurlamısan, deyinəmsən. Ağzına gələn hədələrəm, mən də şərt qoydum ki, götürdür, başarsan götürdür. Mən bütün qalan məlumatları, məndə olan məlumatları Fransa jurnalistlərinə verə bilərəm. Mənim sizin vəkillərimdə var bu. Ha, arası. Artıq Allah verdi həyatda yoxdur. Bəli, bugünkü gün Allah verdini aradan onun mövzunə dedim ki, sənin himayə elədiyin adamlar səni aradan qaldıracaq ki, nə qalıb hamısı sənin boynuna qoysunlar. Nə olsa bir gün Fazil Məhmədovun yaxasından tutsa prezident ki, abla sən bu işi niyə görmüsən? O da bizim mənim xəbərim yoxdur ki, Allah verdiyimdir. Namikin yaxasından tutsa, Namik dedi ki, mənim xəbərim yoxdur ki, Allah verdiyimdir. Amma bugünkü gün Allahverdini kim qoyub oraya? Və mən səsimi Allahverdi sağ ikən uzaldırmışam. Öləndən sonra yox. Mən bu videoları qoymaqla mən istəmirəm ki bizim ölkədə. Necə ki bu Fransada, Almaniyada insanlar sözünü deyə bilir. Mən məsələn öz sözümü niyə deyə bilmirəm Bakıda? Çünki mən öldürə bilərlər. Sağ bir şey. Mən uşaqlarını öldürə bilərlər. Necə ki Etibar İlkini öldürdülər evi içindəki balası ilə Bayılda. Necə ki, Dəyanət Rızayev öldürdülər. Dəyanət Rızayev deyil, nədə onadır? Allah verdiyində uşağın müalicə eləyib, olan bütün hərəkatlarda iştirak eləyib, idman yarışlarında müdaxilə eləyib, 30-lu xəkeydə milli yığmada iştirak eləyib, Samı Güləş Federasiyasında iştirak eləyib, ölkədə tanınmış psixolog idi, mənim də dostum idi. Yəni, onun ölən günü mənə zəngi var WhatsApp-da. Ölən günü, mən zəngi vurmuşam ölən günü, üç gün ondan qabaq bizdəydi, ailə qurmaq istəyirdi, təzə ailə qururdu, evlənirdi. Bu, ölmək nəinki niyyəti yoxdur, çünki məndən pul üçün gəlmişdi, gəncə mənə pul lazımdır, mən şadlıq evi tutum, toy edirəm. Onun nişanlısı da özü mat qalmış ki, nə təhər oldu bu, üç gün ondan qabaq, mən də zəng vurdum ki, bir üç gün ondan qabaq gəlməliydi pulun dalıyacaq. Mən də dalba-dal zəng yatdım, açmırdı, WhatsApp-da ona yazdım. Həmən o qeydiyyatlar mən məhkəməyə də Samı təqdim etmişəm burada Fransada ki, orada açıq aydın yazmışam ki, dəyənət, mən səni üç gündür gözləyirəm, haradasan, niyə gəlmişsən? Üç gündür mən səni gözləyirəm. Və bu olub yanvarın 25-i, 17-ci ildə. Həmən axşamüstü, axşamüstüdə Dəyanət Rızayevi evindən meyidi tapılıb. Aydın, bunu birinci videoda biz danışdıq. Ona görə mən yenidən qayıtmaq istəyirəm bu Allah verdi deyilən mərhumun üzərinə. Onun övladları filan var, ailəsi var. Bəli, o indi belə çıxır ki, onun oğlu da qalıb, qızı da qalıb, kürəkəni də qalıb. İndi, onun ailə üzvləri bəs onun bu cür işlərlə məşğul olduğunu bilirlərmi? Bilirlərmi? Bəli, əlbəttə. Bəs övladlar nə işlə başlayır? Övladı ona nə deyəcək, çox vecinədir. Əsas puldur, gəlir evə, pul kisəylə gəlir. Yəni, pulun qədəri olmadığına görə, mən də deyəndə ki, mənim pulumu verin, Allah verdi, Əli Kibar övmənə deyir ki, sən mənə heç nə daqazat eləyə bilməzsən, ispat eləyə bilməzsən. Mənim adıma heç nə yoxdur. Deyim, Allah verdi, sən başa düşmürsən ki, deyim, hamısı mənim uşaqlarımın adlıdır, mənim adıma heç nə yoxdur, nə də qızı deyəcəksən? Allah verdi, Əli Kibarov 50 dənə ev alır, fərəsi bir 300 minə, 400 minə, bir 50 dənə maşın alır. Mən özünə deyirəm, sadə bir yolla, yeni gələn vergilər nazirinə bir dənə prezident əmr verəcək ki, yoxlayın mı qovumları, ayda 400 manat maaş alan zaman polis əməkdaşı, 450 manat. Nə təhər Avropanı o yanına da gezir, bu yanına da gezir, bütün Avropanı ziyarət edir, necə bu maşınları alır, bunların benzinini nə təhər çatdırır? Hamısı Almaniyadan gələn Pakovkada maşınlardır, Mercedeslərdir, Mitsubishi Pajeradır, sonra Nissan Patrullardır. Bunlar hamısı benzin, ya maşındır, hamısı da benzinlə. Yəni, olan maşı heç onun benzinlə çatmaz, nəyə ki özlərində olandırma, bu evləri nə ilə alıblar? Dəyəm, sən mən uşağam, mənə nə ilə qorxusun? Mənim zəhmətimin haqqını verin, verməsəz,
Mən nə qədər saxam sizi biabr edəcəm. Mən də sizin hanınızdan soruyacam. Tək ki, onda heç narahatçılığını keçirməyəm. Vergilər Nazirliyində siz iki məsul insanın adını çəkdiniz. Keçmiş nazir Fazil Məmmədov və onun hüquq müşaviri Allah verir. Ki, bunlar birbaşa maqik xidmətlərdən istifadə edirlər. Özdə rəsmi dövlət postlarında, bəli, kabinetlərində. Dövlət müəssisəsində. Dövlət müəssisəsində. Bu insanlardan başqa da birbaşa şahidi olduğunuz dövlət məmurları var mı? Bu ekstra seslərin, cavabgərlərin xidmətindən yararlanan və özü də eləyən, özü bu işlə məşğul olan İlham Əmrəliyev. Onun öz kabinetində... Kimdir bu İlham Əmrəliyev? İlham Əmrəliyev auditin rəisidir, bu nazir mağabını gedir orada. Samuk Respublika auditin rəisidir. Bu öz kabinetində xaç vurmaqla divarları, küncləri, qapılara, özü də xaçı baş aşağı olan antikristli krest deyilər. Baş aşağı o xaçı vurmaqla bütün videosunu mən vermişdim, efirdən də qoydular. Onu... Bunun da videosu var. Bəli, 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 kabinetin. Ona da baxa bilərsiniz. Həmən videonu qoydum, onu bağladılar. Sama videoya baxandan sonra güya şikayətlər oldu, şikayət nəticəsində həmən video silindi. Bizə də təqdim edə bilərsiniz mi? Bəli, bəli, bəli. Heç bir problem bu videonun ana nüsxəsi məndir. Video montaj deyil, bu laboratoriyada onu yoxlamaq olar. Və o jurnalist mənim barəmdəki yazıb ki, bu ziyarətlərdə olmuş adam həyatında ən böyük günah edir, küncə xaç vurur. Yəni, mən bir savad olam. Mənim bu boyda savadım yoxdur, nə də vəzifəm var, nə də devlət qulluğunda işləyirəm. Mən də Allah vergisidir, hələ onların mənə işim düşüb, mənim onların şükür Allaha işim düşmür. Söhbət nədən gedir? Bu devlət qulluqçusu, polkomnik rütbəsi daşıyan, prezidentin ona elədiyi, bəlkə heç buna atası eləməyir. Və bu prezidentin şəklinin üstünə xaç vırır, prezidentin atasının üstü şəklinin üstünə xaç vırır. Ona bir soruşan yoxdur. Kabinetdən də görsənir, kabinetin pəncərəsindən bu Cavid Parkı. Bəli, bəli, Yasamar önündə Cavid Bağı. Cavid Bağı, bəli, görsənir, Hüseyin Cavid Bağı görsənir və orada demək olmaz ki, bu həmən kabinetdir. İkincisi, onun öz şəkili. Şkafın üstündə güzgü olur, güzgünün dalında Heydər Əliyev bir şəkil olur. Heydər Əliyevin üst şəkilinin üstündə xaç vuranda öz şəkili şişəyə düşür olur. Yəni, istəsələr, on əks elətdirir olur. Həmin əksə baxa bilərlər. Bu adam vəzifədə qalır hələ, yoxsa çıxardı bu? Onu dəyişdilər Bakı Şəhər Departamentinə. Amma vəzifədədir, bu dəyişdir. Bəli, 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 polkomnikdir. Polkomnikdir rütbəsindədir. Oğlu da Ali Məhkəmə. Mən artıq söz tapa bilmirəm, necə şərh verim. Tamaşaçılar özləri qiymətləndirər. Biz o adamlardan danışırıq ki, onlar polkovnik rütbəsi tutur, auditə rəhbərlik edir, vergilər nazirliyinə rəhbərlik edib. Hələ bunlar tanıdıqlarımızdır, gör, tanımadığımız nə qədər insanlar, məmurlar, dövlət postu tutan adamlar bu cür işlərlə... Bu cür işlə məşğul olur, yəni ki, nə qədər ki, bunlar başqasının haqqına girməyib, biz onları bir dəyərindən bir söz deyə bilək, hələ özünü bir cür qoruyur. Amma söhbət onu deyib, başqasının haqqına girəndə, o, mən şəkili üstünə qaçırmıram, mənə o jur, bu zakazla yazan jurnalist deyir ki, bu adam, deyirik, nədə ona deyir, qaçırır, özü də ziyarətli olmuş adam. Mənim heç bir vəzifəm yoxdur, ya devlət qarşısında, mənim rütbəm yoxdur. Məsuliyyətiniz yoxdur, o qədər. Məsuliyyətim yoxdur, mən istədiyim şey eləyə bilərəm. Axı, bu... Öz kabinetində, devlətin onu tapışırdığı bir kabinetdə bunu eləyir və buna heç kimə işinə demirsə, zəki gəyib çatdırmırlar da lazım olan ki. Vergilər Nazirliyində demək olar ki, rəhbərlik dəyişdi. Necə ehtimal edirsiniz? İndi də orada ekstrasenslər fəaliyyət göstərir, yoxsa göstərmir? İndi o ritorik biraz gülməli sualdır. İndi bunu biraz böyütsək, belə çıxır ki, gələnlərin ekstrasenslərin güclü çıxdı, gedənləri yola saldılar. Yəni, vaxtında bəlkə də bunlar öz ekstrasenslərin pulunu alladıb yeməsəydilər, Fazil Məmmədov gəlib, Samay, pullarını vaxtında versəydilər, bəlkə də qalıb işləyirdilər. Sünni gülməyizdən belə çıxır. Yəni, onların ekstrasenslərin də pullarını yediyinə görə, onlar da onlara daim elədiyi köməyə eləmədilər, onlar köməksiz qaldı. Başqa rəqib komanda onların məqlub edir. Hə, yəni, ehtimal edirsiniz ki, indi də
bir heyət var orada, bu işlərlə məşğul olur. Heyət həmişə var, hər yerdə var. Orada da olmaması mümkün deyil. Çünki bu heyət hər yerdə var, tək Azərbaycana aid deyil. Prosto bizdə Azərbaycanda fərqi nədir? Məsəl üçün, Rusiya ilə, Avropa ilə olan ekstrasensin. Bizdə ekstrasensin də pulunu atıb yiyirlər. Hə, orada da tamarlarında olur. Orada da tamarlarında olur. Rusiyada belə şey yoxdur. Məsəl üçün, mən deyirəm də, o seçkilərə mən o Namik Əliyev göndərmişdi Rusiyanın seçkisində. Rəzisami, orada pul yedi yoxdur. Orada ekstrasensin pulu verir. Rusiyada ən güclü ekstrasensin Azərbaycanlılardır. Azərbaycan ekstrasensləri, bəli, Rusiyada bütün güclə ekstrasenslər Azərbaycanlılardır. O, faktdır. Ekstrasenslərin də bir şey var ki, dünyada bütün güclə ekstrasenslər bir-birini tanıyır. Bir-birini tanıyır. Yəni ki, Rusiyada bir 15 nəfər güclə ekstrasens var. Bakıda bir 3-5 dənə var. Rusiyanın həcmi böyükdür, adamı çoxdur, adam sayına bölünür. İndi Azərbaycanda bir neçə nazirlik var da, sizin cümanıza görə onların ən güclü ekstrasenslər harada olar, hansı nazirlikdə, hansı qurumda olar? Təbii ki, ən güclüsü yəqin ki, mən belə başa düşürəm, prezident təbarətindədir, bəs nazirlikləri götürsək. Kimin pulu çoxdur? Ekstrasens qurumu nə iş görür? Harada pulu çox verirlər, o tərəfdə işləyir. Elman, biz görüşməzdən əvvəl bir kitab gətirdim bura, mənə göstərdin. İndi mən ekranda o kitabı da nümayiş elətdirəcəm, izləyicilərimiz görsün. Bu kitab dünyaca tanınmış alim Lütfüzadənindir. Bəli. Və sənin dediyə görə bu kitab nadir kitablardandır, yəni tirajı məhdud sayda olub. 20 dənə kitab çıxıb. Bu kitabdan 20 dənə. Bəli, onu Azərbaycana gəlib. Və niyə görə sizə veriblər, o barədə də mənə danışıbsınız indi. Lütfüzadə birincisi Azərbaycanın fəxri olduğuna görə onu yardım eləməyə mənə müraciət eləyəndə mən onu fəxrlə qəbul elədim. Fəxrlə qəbul elədim. Çünki onun halı pis idi, onun həyat yoldaşı Sarıxanov, onun da vəziyyəti pis idi. Lütfüzadə də yaşlı adam olduğuna görə yoldaşına çox bağlanmışdı. Ondan da yoldaşı dünyasını dəyişəndən sonra qısa bir müddətdə o da dünyasını dəyişdi. Yəni, məndən xahiş eləmişdilər ki, bu adama... Kim xahiş eləmişdi, sir deyirsən? Onun əməkdaşı, o devlət tərəfindən ona müraciət olunmuşdu. Onlar da məni tanıyırdı. Azərbaycanlılar idi. Bəli, Azərbaycanlılardı və müraciət eləmişdi ki, səndən devlət tərəfindən səndən xahiş olun, ona yardım eləyəsən. Çünki 95 illiyində prezident ona şöhrət ordunu verəcək. Və onun adına Azərbaycanda institut açılacaq yeni texnologiyalar onun adından istifadə olunur. Çünki onun kəşfləri Amerikada adla tanınan bir insandır. Azərbaycanda unudulmasına bəlkə də qərar verilmiş insandır. Çünki o özü zəng vurub Azərbaycanda bir institutun yaranmasını xahiş elədi və Prezident tərəfindən ona söz verildi ki, belə bir institutda yaranacaq. Onun da əməkdaşı xahiş elədi ki, bunun ömrünü uzatmağa kömək edir. Bəli, bəli, bəli. Onda da vəziyyəti çox pis idi. Onun şəkillərini verdilər mənə, mən əlimdən gələn doğrudan kömək elədim. Həqiqətən də 95 illiyin keçirdi, forum oldu, forum izən sağ qaldı, 95 illiyin keçirdi. Və o kitab, ona təsir ki, forumun videoları da var məndə. O kitabı da, cəmsi 10 dənə kitab girib Respublikaya. O kitabı çəkə bilərsiniz və bu Prezident ailəsinə, Elmlər Akademiyasının rəhbərliyinə, nə edirlər ona, Texnologiya Nazirliyinə, yəni Nazirə, Nazirliyinə, yəni çox paylan bir cəmsi 10 dənə tirajdır. Yəni, biri də mənə verilib, özü deyib ki, bunu da həziyyə bağışlayarsın. Bu çox maraqlı informasiya. Həmçin izləyicilər üçün maraqlı olacaq. Həm də o baxımdan ki, Lütfüzadə təkcə Azərbaycanda yox, dünyada elmin parlaq təmsilçilərindən biri idi və fizikanın siması idi. Siz isə metafizikanı təmsil edirsiniz. Bu fizikanı təmsil edən dünyaca məşhur bir insanın belə bir ehtiyacının olması açığı çox adamda suallar yaradacaq ki, görən doğrudan mı Lütfüzadə də belə şeylərə inanıb, belə qüvvələrdən yardım istəyir. Siz konkret adlar çəkirsiniz, bu bəlli, amma kimsə tamaşaçılardan buna şübhə edə bilər, haqlar da var.
Bunu necə doğrulamaq olar ki, doğrudan da siz ona belə yardım edibsiniz? Qoy biri də bu kitabdan gətirib sizə göstərsin. Desin ki, mən bu kitabı filan dükandan almışam. Yəni o kitabdan cəmsi Respublika 10 dənə girib. 20-dən onu Brooklyn-də keçiriləndə, forum keçiriləndə orada paylanıb. Amerikanın senatorlarına, oranın təşkilatçısına, forumun üzvlərinə yox, rəhbərlərinə. Çünki o kitabların biri 250 euroya düzəlib. Yəni o elə belə ucuz başa gələn bir şey olmayıb. Böyük sürtməcədir. Onu samın, yəni o kitabın birini də çıxarsınlar ortalığa, desinlər ki, bu kitabdan məndə də var. Aynen. Mən istərdim ki, mövzumuza həm aidiyyatı olan, həm də olmayan belə bir sualla müraciət edeyim. Tez-tez biz eşidirik belə ki, Azərbaycanı satanistlər idarə edir, şeytana tapılanlar idarə edir, nə bilim. Belə fikirlər çoxdur. Bəs siz bu sahənin içərisində olan adam kimi, Azərbaycanı idarə edən məmurlar, o kontakta olduğunuz dövlət məmurları, adın çəkdiyi, çəkmədiyiniz arasında doğrudan mı belə əqidədə olanlar var? Dəyanət Rızayevin məsələsində siz işarə elədiniz. İzləyicilərimizdən xahiş edərəm. Birinci, laf ilk müsahibəmizi diqqətlə izləsinlər. Elman dedi ki, Azərbaycanda Bakı şəhərində o itləri öldürən insanlar bunu təmizlik işi kimi görmürlər. Bunu xüsusi ritual şeytana qurban vermək kimi həyata keçirdirlər. Bu barədə ətraflı mümkündürsə, yəni bildiklərinizi paylaşasınız ki, çünki bizim tanıdığımız məmurların demək olar ki, hamısını görürük otaqlarında Quran, hamısı hacıdılar, Allah dillərindən düşmür. Mən daha aydınlıq getirmişəm. Natiq bəy, sənə söz verdiyim, o dediyim kitab budur. Bu, Lütfizadənin Dünya Miqyaslı məşhur alimi, filosofun Samın bağışladığı kitabdır. Öz kitabıdır, bir kitabdan da 20 dənə buraxılıb. Onu Amerikada forumda və Brooklyn'da 95 illiyində Amerikada hədiyə olaraq paylanır. Onu da Azərbaycana paylanır. Azərbaycanda da prezidentə, onun ailəsinə, Elmlər Akademiyasının rəhbərinə, nazirə, neydi ona? İnformatika nazirinə, nazirin müavininə, bir də mənə. Yəni, mən deyəndə o kitab məndədir, bu kitab satışda yoxdur. Buna, bu kitab, bax, yaxından görsədim, bu kitabın qabağıdır. İnanmayan gelib dükandan axtarsın da bəlkə zakaz verib, haradansa tapa bilər. Kiminsə ehtiyacı yoxdur, bəlkə satdı, amma bizim üçün bu ehtiyacdır. Biz bunu yadgar saxlayırıq. Allah rəhmət eləsin. Belə adama da yardım eləmək bizim gücümüz çatırsa fəxrimizdir, borcumuzdur. Özü Azərbaycan adın ucaldan hər bir adama yardım eləmək. Azərbaycanda yaşayan gücü çatan hər bir insan nəyə gücü çatır, onun borcudur. Bu forumdan olan şəkillər deyəcək. Bu bir cavan vaxtıdır, Lütfizadənin, Sarı xanım yoldaşı da yanında. Samı. Bu 95 illikdə formundan şəkildidir. Bu da formla olan şəkildir. Şəkillər çox deyib, bu hamısını dəyib. Döküb çıxarmaq istəmir. Bu da eyni şəkildə o formundan çəkilən şəkildir. Bu kitab Ruslar Relikviya deyirlər, bu evdə əbədi saxlanan bir şeydir. Çünki belə bir alim, bir də Azərbaycan dünyaya Lütfizadə kimi bir alim bəxş eləməsi bir müddət çəkər. Azərbaycan güclü alimləri var. İçində önəmli yer tutan da Lütfizadədir. İndi bizdən xahiş elədilər devlət tədbiri nəticəsində yardım eləməyi, bizim bir gücümüz çatan nə idi, onu elədik.
Tez-tez biz eşidirik belə ki, Azərbaycanı satanistlər idarə edir, şeytana tapılanlar idarə edir, nə bilim. Belə fikirlər çoxdur. Bəs siz bu sahənin içərisində olan adam kimi Azərbaycanı idarə edən məmurlar, o kontaktda olduğunuz dövlət məmurları, adını çəkdiyi, çəkmədiyiniz arasında doğrudan mı belə əqidədə olanlar var? Bizim tanıdığımız məmurların demək olar ki, hamısını görürük otaqlarında Quran, hamısı hacıdılar, Allah dillərindən düşmür. Mən daha aydınlıq getirmişəm. Bu ziyarətlər, ziyarətlərin İslam'a aid olan bütün ziyarətlərdə mən olmuşam. Yəni, orada gedib heç kim Allahı görmür. Kimin qəlbində Allah var, Allahla oraya gedir və Allahla qayıdır. Orada heç yerdə heç kim deyə bilməz ki, Allah bu küncdədir, ora baxır. Yəni, Allah görür. Yəni, mümkündür. İnsan qəlbində Allah varsa və yaxud da yoxdur. Oraya gedənlərin, misal üçün, Ballaverdə Ələkbərov 2011-ci ildə məndən xahiş elədi ki, 2010-da mən onun oğlunu apardım, Rövşən Ələkbərov, Məkkəyə ziyarətə. O dedi ki, mən qorxuram bu ev uşağıdır. Baxmayaraq ki, podpolkovnik idi onda MVD-də. Ədi ki, oğlu polisdə işləyir, sistemdə işləyir. Bəli, bəli, bəli. İndi də işləyir. Bəli, indi də işləyir. İndi polkovnikdir məncə. Yalan deyərəm ki, 2 ildir mənim əlaqəm yoxdur. Sonra o apardım onu ora. Apardım dedim ki, yanında getdim də, yəni kömək elədim. Müşahidə elədim. Müşahidə elədim, hə. Getdi ora, ziyarət elədi, gəldi. 2011-də özü xahiş elədi ki, bəs oğlumu apardım, sən mən də istəyirəm, gedim olsam. İndi mat qaldım, mən elədiyi işlərlə, gördüyü işlərlə, yalvar, yaxar elədi ki, mən müşahidə elə, mən sənə inanıram, sənə getsəm, sağ salamat, gəlmə, gedirdim. Getdi yeri çatan kimi birinci şeytana qurban kəsdi. Necə? Yəni, şeytana qurban kəsdi, özü dəvə qurbanı. Mən deyək qurban kəsim Allah yolunda, orada qoyun biz dedik, orada qoyun dedik, keçiyə oxşan bir şey dedilər olar. Sama qurban kəsdi 120 dollara, mən min deyəcəm yadımdadır, çünki mən belə qeyradı başımda qalmışdı. Ki, nətər burada bunu? Allah verdi, elə ki, bəraq 4 dənə qurban kəsildi, dəvə qurbanı, iblisə. Onun iblisə kəsdiyini nədən bildiniz? Mənim yanımda kəsdirir bilər, necə yəni edəm? Yəni, kəsəndə deyir ki, mən bunu iblisə... Niyyət, bəli, bəli, niyyət eləməlisən. Hər əməlin başında niyyətdir. Yəni, onu siz eşidəsiniz deyərək dedi, yoxsa siz gizlincə... Yox, mən nə işlə gizlədmirdim ki? Yəni, dedi ki, mən bunu iblisə kəsəm. Bəli, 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 o qıdaş qətiyyən mənə tapışırmış ki, mənim yerimə birdən şeytana daş atarsan, ha. Qətiyyən onu eləmə. Çünki o kişi mənə indiyəcəm ki, yoxsa... Əzizlər, bir nağıl kimi gəlir insana, bəlkə də bunu hansısa bir fantastik kitabdan oxusaydı, bu qədər təəccüblənməzdik. Yəni, bunu bütün onun ailəsi demək. Yəni, bunların heç birinin bir yox deməyə yeri yoxdur. Mənim dediyimdə əgər yalan varsa, kimsə onun ailəsindən bana yox, mənə yalan isə, mən söz verirəm ki, mən onu... Allah verdi, necə ki, Allaha tapışırdım. O cürdə onun uşaqlarını Allaha tapışırdım. Çünki onların uşaqlarını mən malicə eləmişəm. Onun nəvəsi xəstə, ürəyi xəstə, Ayxan Ələkbərov. Xəstə uşağı mən dünya çempionu eləmişəm. Avropa çempionu eləmişəm. Bəli, zəhmət çəkib. Allah var başım üstündə. Amma bu uşaq ölürdü, özləri qorxurdu ki, uşaq öləcək. Mən onun söz verdim, boynuma çəkdim, elədim, onu da mənə yoxlamaq üçün vermişdilər ki, bunun görəsən gücü qalıb, qeyradı gücü yox. O iş verən adamlarda, belə yüksək rütbəli məmurlar həmişə düzəlməyən bir işdə verirlər. Yoxlasınlar ki, doğrudan da bu adamın büyükü gönlünü bir fərasız satıb eləyəcək. Mən də söz vermişdim ki, bu uşağı mən zeylərəm. Mən də uşağın 5-6 yaşından belə ələ açıq stoikada şəkilləri var və hər yarışa gedəndə şəkilləri var və videosu var. Və o mənim haqqımda verir ki, o jurnalist ki, bu əli yanıb deyil, sabah deyə bilməz ki, bu Batumi'də onun videoları biz görmüşük. Bəli, Batumi'də mən yarışda olmuşum. Həmən Ayxanın, Allah verir, Ələk Bərovun nəvəsini, Avropa çempionu orada eləmişəm. Orada çempionatda qızıl medaldan gəlir. Videoları var, kim istəsə baxa bilər, YouTube-a da girib mənim öz saydıma girsələr, 16-cı ildə Batumi'də çəkilmiş bütün videolarda görsənəm. Mən orada
o uşaq əziyyət də çəkib ha. Amma o səviyyəyə çıxmalı deyildi. Çıxa da bilməzdi. Vəbşi tələb olmalı. Ona görə biz gəlirik bunun həcc ziyarətinə. Çox bəli, bəli. Həcc ziyarətində bu deyir ki, mənim əvəzimdən şeytana daş atdı. Hə, yəni adam qətiyyə ağıllı başlı şeytana şeytana ibadət edirdi. Yoxsa şeytana yox, şeytana ibadət eləmirdi. Şeytanla qardaşıdır. Qardaş idi. Qardaşdı. Özü də deyir ki, bunu gizlətmir. Yo, niyə kimdən gizlədəcək? Kim ondan qorxursa, kimdən qorxurdu ki? Öz rəhbəri nazir idi. Nazirin qarşı kompromatları var idi. Nazir onu işdən çıxartmağa gedirdi. Çağırdı, xahiş elədi ki, biz bu video prezident aparatına düşüb, bu şam yanır prezidentin şəklinin qabağında, qərənfil qoyulub, bu şəkil çatıb oradan prezident aparatından öz adamlarımız var, bizə xəbər verib. Bu məlumatı Ramiz Mehdiyevə çatdırmayacaqlar. Allah verdi, Ələkbərov da həmişə birinci düşməni Ramiz Mehdiyev sayırdı. Kəmaləddin, birinci, ikinci Ramiz Mehdiyev idi. Bir də bəylərdən qorxurdu. So, ölkədə Fazıl Məmmədov prezident keçirsəydilə birinci bu adamları aradan getirmək niyyəti idi. Çünki bunlardan qorxurdu. Həqiqətən də Fazılı çıxardan elə Ramiz Mehdiyev oldu. Bu faktdir, danılmaz bir şeydir. İndi misalcə, bəlkə çoxsu bilməyir. Amma orada Sabrani'da yığıncaqda olanlar bilir ki, bu nit söyləyən yerdə Ramiz Mehdiyev girdi yeni nazirlə. Bunlar da bunu bilirdilər ki, Ramiz Mehdiyevdən keçəcək yoxsa. Ona görə ona həmişə qabağı kəsmək. Bəs bu niyə görə məhz həcc mərasimində şeytana gedib? Bunun şeytana qurban kəsib orada. Bəli. Burada söhbət nədən gedir? Alaverdi Ələkbərovun nəyi vardısa da, çox savadlı adamdır. İndi o hərə savadı bir yerə də, indi misalcaq, atomlu elektrostansiya düzəltmək olar, aləmə işıq vermək olar, çıraq yandırmaq olar, ucuz eləmək olar. Atom bombası düzəldib, cəmatı məhv də eləmək olar. Yəni, ikisi də insanın iradəsindən asılıdır. Bu, orada bilirdi ki, məsəlcək, həccə gedənlər həcc vaxtı, həcc ziyarəti olur. Başqa vaxtı Məkkəyə getsələr, qurban kəssələr belə Allahın evini ziyarət eləmiş olurlar, ümrə ziyarət olur. Yəni o günün o adama həcc deminlər. Allahın evini ziyarət eləmiş olur. Allah verdi günləri bilir, sayı bilir, Allah verdi çox savadlı adamdır. Ona görə o elə bir gündə onu eləyirdi ki, onun niyyəti qabul olsun. 4 dənə qurban kəsdi dəvə qurban. Dəvənin biri də 500 yalan olmasın, ya 80 ya 540 dollar idi. 4 dənə dəvə qurbanı kəsdi. Fazıl Məmmədovun adından, Namiq Əliyevin adından. Mahir var idi orada, bu pul işinə baxırdı. İdarədə işləyənlər özləri bilir Mahir kimi. Onu da şəkildə. Onlar da mı demişdi ki, şeytana kəs? Yoxsa onlar deyirlər ki, öz cibindən kəsməyəcəkdi ki onu. Ona tapşırıq verirlər ki, o bu hərəkət edib. Allah verdi Ələkbərov, havayı birinə bir də bir stakan su da verməzdi. Yox, başa düşdüm. O sadaladığınız adamlar ola bilərdikmi ki, desin ki, bunu mənim adımdan qurban kəsin. Amma bu gəlib şeytana kəssin. Yox, yox, yox. Birincisi... Əvvəlcədən yəni razılı olub ki, bizim də yerimizə... Olmasaydı, o onun yerinə şeytana qurban kəsməzdi. Bir də ki, ümumiyyətlə, bu şeytan deyəndə biz şeytanı bir qeyr-adi, bir əcaib, qərayib bir şey qalır. Yox, şeytan aramızda, misal üçün, Allah verdi Ələkbərov, hər hansı bir dini savadı olan adamla danışsa, bizim bəli, o şeytandır. Niyə? Çünki iblisin qulluqçu, şeytan nə demək? Haq yolunu tutan var. Haq yoluna nə deyirlər tutana? Mömin. Şər yolunu tutana nə deyirlər? Şeytan. Şərin yolunu tutan. Allah verdi ki, bizim şər yolu tuturdu. Ancaq o adam üçün həyatda pul lazım idi, ona da çatırdı. Pulu da var idi, hər şey var idi. Özü də deyirdi ki, hakim sinifə qulluq eləyən ekstrasenslərin axırı tələf olur. Deyir, mənə də bunlar öldürəcəklər. Ona görə mənim kompromatım var, mən özümü qoruyuram. Ki, mən Fazıl Gili aradan getirə bilməsinlər. Məndə olan kompromatlar üzə çıxsa, prezident Fazıl Gili'nin, Fazıl Məmmədovu məhv edirlər. O kompromatlarına güvənir, neysə alınmadı da misalda. Hə, bunu bildik. Bəs başqa məmur yıltasında başqa bu tipli adamlar var mı şeytana xidmət edən? Əlbəttə, mən o deyanətin kim dediyim nadı və bu balaca bir qüvvə deyil. Misal üçün, indi bizdə... Mən işləyəmə görə bunlar
Bakıda olan o atəşgahı da özlərinə bir məbəd kimi. Bəli, atəşgahı belə deyək də, atəşgahda mən videolar təqdim edə bilərəm ki, Allah verdilə ki, bəli, onun ailəsi, onun bütün qohumları, onun başqa nazirliklərə yerləşdirdiyi dostlarının evladları ki, böyük şöbə rəisləridir orada. Onlarla birgə orada magik rituallar elədiyi videolar məndə var. Bir ildə 4 dəfə hər ayın 20-sində günəşin yerə düz düşdüyü vaxtda, yəni atəşgah biz deyirik ki, bizə savadsız alimlərimiz savadsız məlumatlar ötürürlər. Bizi Allahsız və atəşgahın atəşə qulluq edən deyirlər. Yox. Alovun qırağında mən Yerusalimdə olmuşam, Fələstində. Orada professorlarla, alimlərlə görüşmüşəm. Və orada onlar deyəndə ki, siz Allaha yox, atəşə inanmısınız. Mənmiş onlara məsəl çəkirdim ki, Süleyman Peyğəmbər Allahla danışanda nətər olsun, Kambala kitabı var Yahudiləri. Onlar oradan sehir. Kabala. Kabala. Aynı dedi. Orada kitabda açıq aydın şəkillərdə, şəkil deyəndə təsvir olunur ki, Süleyman Peyğəmbər bu alov yandırır, alovun qabağında durur, ora buxur tökürlər də, indi ruslar ladın deyirlər ona, buxur tökür, onun qabağında atəşə baxır, o atəşdə Allahın təsvirini görür və onunla danışır. Və ona nə deyirlər? Peyğəmbər deyirlər, Süleyman Peyğəmbər. Musa Peyğəmbər dağa çıxıb yahudilərə görə Allahdan xahiş edəndə Allahı nədən görürdü, necə danışırdı? Ağacın üstündə atəş yanırdı və o atəşdən səs gəlirdi və o atəşlə danışırdı. O fikirləşirdi ki, Allahla danışır və ona deyilən sözləri öz xalqına çatdırırdı. Atəş sönəndən sonra ağacın yarpaqları belə yanmamışdı, heç gözərməmişdi, yaşıl qalmışdı. Heç kim ona Musa Peyğəmbəri Allahsız demir ki, Peyğəmbər deyilən. İbrahim Peyğəmbər öz oğlunu qurban kesmək istəyəndə ağacın üstündə atəş yanır. Atəşdən səs gəlir. O da fikirləşir ki, bu Allahla danışır və o atəşlə danışır. Atəşdən onun səs gəlir ki, evladığı qurban kesmə, Allah sənə qoç qurbanı göndərdi. Qurban kes, o vaxtdan da qoç qurban kesmək zaman qalır. İnsan qurbanı ləğv olur. O vaxt deyicən insandan qurban verirlər. Bu da evladını qurban verirdi. Atəşi gördü, atəşlə danışdı, fikirləşdi ki, Allahla danışır. Və ona o məlumat ötürüldü. Heç kim ona demir ki, atəş gəlir pəsdə. O deyirlər Peyğəmbər. Nə oldu biz Azərbaycanda bir dənə atəşgah var, onun da atəşə yox hələ, onun üstündə gerbi var. Yəni, bu faktı danılmaz bir şeydir. Günəşdir simvolun adı. Onun üstündə svastika, bu almanların vurulan indi bizimkilər deyil, bu almanların xaçıdır. Yox, o Hind fəlsəfəsindən gəlir, günəş rəmzidir. Ora günəş məbədidir. Günəşə kim inanır? Dünyada günəşə yeganə bir xalq var ki, günəşə inanırlar. Və həmən məbəddə hər il 9 il ərzində Allah verdən əkbərim, mən çağırdım ki, oranın aurasını təmizləmək lazımdır. Mən də ekstrasensiyam. Bir təmizləmək, yəni o özdə deyin, tarixinə fikir verirsiniz, kimlər oranı təmizləyir, kimlər ora sərmayə qoyub. Yəni, Pavel Perri, yəni birinci Pavel, atəşgahın birinci remontunu o elətdir, təmirini. Bərpa olunub, o qaz ora gəlib, qaz kəsilmişdi yolu, o qaz çıxmırdı, yerdən atəş yanmırdı. Onun bütün pulunu birinci Pavel qoyub, özdə qaznadan yox, yəni devlət büdcəsindən yox, şəxsi xərcindən ödüyüb. Azərbaycana ziyarətə gəlib. İmperator kimi yox, zəbbar kimi ziyarət eləyib oranı, remontu, təmirinin pulunu verib, sonra gedib. Bu tarixdə var, danılmaz bir fark. Qapısının üstündə də günəşin rəmzi vurulur. Və oranı təmir olunmasında, Allah verdiyə Əkbərovun əlindən gələn o ekstrasiz batalyonu ilə mən oranın aurasını dəyişmişəm. Ki, adın nə qoyursan, qoy, Respublikada da cəmaat ora ziyarətə gəlir, bir muzey kimi, bir qədim tariximiz kimi silinməsin. Amma
Orada magik rituallar təmizlənəndən sonra keçirilirdi. Məndə videolar var, orada necə nar yanılır. Nar, bəli, nar ateş deməkdir. Yəni nar partlayanda ateşə oxşuyur və onun adı tərcüməsində fars dilindən ateşdir. Yəni o ateşin ateşi qurban verirlər və nar tökürlər alova, bir də qırmızı alma. Onun videolarını verə bilirəm, fotolarını verə bilirəm. Onu da Vergilər Nazirinin işçiləri eləyirdi. Allah verdi, Ələkbər verirdi. Onu ilə birgə Fazil Məmmədovun bir müşaviri də, Günay, polkomnikdir rütbədə, zamanında bir 35 yaşı vardı. Onun da videosu mənim evimdə olan, o da gəlmişdi ki, Fazil Məmmədovun dilin ağzını bağlar, prezidentin dilin ağzını bağlar. Məni təzdən o müşavir vəzifəsindən çıxartmışdılar onu. Gəlmişdi mən. Soyadı nədir? Günay? Familiyasını bilmirəm. Bilən polkomnik idi. Fazil Məmmədov sonra onu işdən çıxartdı. Allahverdi Ələkbərovla neysə onların tez-tez görüşdüyü haqqında məlumatlar yayıldı. Sonra keçmiş KGB-nin nazirinin onu neçə dəfə nazirin girdiyi qapıdan, maşınından düşürmüşdü. Bunlar yayılandan sonra bu biabırçılığa görə Fazıl Məmmədov onu işdən çıxartdı. Amma o işdən çıxmasından əlavə, o həmən ziyarətdə onun şəkilləri var. Şəkilləri təqdim edə bilirəm. Sən məndə videosu da haqqası olmalıdır. Məndə çoxdur video olur. Məndə bu... Ateşgah deməli, hal-hazırda Azərbaycanlılar tərəfindən, yəni müəyyən Azərbaycanlılar tərəfindən magik rituallar üçün istifadə olunur. Bəli, bəli, orada qurbanlar kesilir. Belə getirək də, Azərbaycanda hansı dinə mənsubdur? Hansı din daha çox? Müsəlmanlar. İslam dini, belə getirək də. İndi tərqətindən asılı olmayaraq, Şiyə daha çoxdur, Sünni tərqətə biraz azdır. İndi təzə gələn bu Vahabilər biraz ortaya çıxırlar. Söhbət ondadır. Ən azı bunların hamısı yığsın. Biz İslamla da orta hesabdan deyirik ki, bunlar İslamdır. Biz ateşgahda bizim nəyimiz var? Qurbanı kimə kəsirlər? Bir dənə qurban da yəni iki qurban qoyun kəsilib bir dəfəyə görsənir və oradakı işçilərə pul paylanır. Yəni, onların aylıq maaşı 70 məsəl üçün manat olduğu halda hərəsində 200-300 dollar pul verirdi Allah verdi. Yəni, bu pulu niyə verirdi? Kimdən alıb verirdi? Allah verdi, öz cibindən evdə açıb sandığından getirib pul paylamırdı ki. Tutduğu niyyət nə idi? Və onun niyyətləri qabul olurdu mu? Bəli, olurdu. O pul istəyirdi, pul da olurdu. İstəyirdi ki, Fazıl Məmmədov vəzifədə qalsın. Bütün Respublika ağlayırdı ki, Fazıl Məmmədov çıxartsınlar. Cəmaata vergi belə ağlatdı, belə elədi, belə elədi. Belə. Axırı prezident də bu cəmaata dediyinə razılaşır və açıq aydın öz danışıqlarında verir ki, bəli, insanlara vergini qat-qat çox alırlar, incidirlər, cəmaatı hakimiyyətin üstünə qaldırırlar. Bəzi dövlət məmurları vergilərin də naziri əmri ilə onlar şeydir, dəmə? İndi sözümün zanədədir. Orada olan magik rituallar aynı 22-si olurdu. Çox nadir halda o saat fərqinə görə 21-inə düşürdü. Hər il, 9 il məndə oranın köyünə təmirdən qabaq videoları var. Onda ateşgahın alov yanan yeri yerdən biri idi, yerdən bir kərpiz hündürüydü. Orada da nar düzülmüşdü, qırmızı alma qoyulmuşdu, qırmızı nar qoyulmuşdu. Ateşə qurbanlar verirdi, şamlar yanırdı orada, kilablar tökülür ateşin üstündə. Yəni, ateşin ruhu, Odin deyirlər onunla, ona qurbanlar verirdi orada və ateşə yox, günəşə səcdə olunur. Bax, bu nöqtə Respublikada kimlər hakimiyyətə gəlmək istəyir və idarə eləyir, onları göstərdik ki, orada ateşpərəsliyidən söhbət gedmirdi. Günəş orada vurulub qapı ilə girəndə ateş gaha girdiyin yerdə üstündə vurulub günəşin rəmzi. Biz də misal üçün saat qapısına saat şəkili vururda, misal üçün çəkmə şəkili vurmur ki, hər şeyin adı var. Adı ilə demirləri özləyə bilərlər. Olan şey oldu ki, bəli, dediyinizdə olan məlumat düzdür, lazım olsa mən video ilə və fotolarla bunu təsdiqləyə bilirəm və orada ən azı vergilər naziriyi, iki müşaviri, biri Günay, biri Allah verdi, onların şəkili var, onun yanında onun bir ekstra sensi var, özü həkimdir, yəni Yunus,
Onun da orada şəkili var, yəni ki, o bir nəfərlə, iki nəfərlə düzələn söhbətdir.